Zenci saftır dinler sen gözlerini aç dişini temizler. Gel beni de hiç vurdu eline al sen. Lideri seç sen seç. Lideri seç sen seç. Lideri seç. Gemse ile naz ile gelir indir et çınara. Beni de gözle hey. Budur gelir Azerbay. Tezden uyan seher. Tezden uyan. Tezden olan dostları, evimiz mağazası, 1923 taşıma hizmeti ve ortoped vertebroluk Yusuf Zeynal. Tezden uyan. Salam, sabahınız hayırlı olsun değerli tamoşaçılarımız. Her biriniz ekranlarınızın başına hoş gelmişsiniz. Gününüz hoş gelmişsiniz. Uğurlu hoş olsun, hoş gördük. Hoş güzel bizim hanım ifaçımız Nazlı. Nazlı, ben bugünləri kəşf elədim. Sən demə, mən neçə gündür mahnaya qulaq asıram. Bilmirdim ki, Naz o musiqin. Birazdan o mahna haqqında, mütləq duet haqqında danışacaq. Və günümüzü gözəl bir pozitiv mahnı ilə başladıq. Rəngarəng. Bu mahnını çox sevirəm, gözəl bir mahnıdır. Onun Hind versiyası da var. Hind versiyası da var bildiyimə görə. Bəli. Necəsən? Çox sağ olsun, necəsiniz? Süper, əhval süperdir. Doğrudan, həmişə belə olasın. Əsas ki, sən dura bildin də yəni. Problem olmadı, rahatsız. Son zaman partlayış eləyən mahnıdan, elə az əvvəldə Çınarə toxundu. İnşallah bundan da danışacaq bir neçə dəqiqədən sonra. İnşallah. İnşallah irəliyən dəqiqələrdə qəşəng bir dənə şov göstərəcəyik burada. İnşallah. İnşallah, hoş gəlmişsən. Çox sağ ol. İnşallah gözəl ifalarını da eşidəcək. İnşallah, çox sağ ol. Qariyerandı və evimizi yəqin ki, bəyəndin. Necədir evimiz? Super. Super. Rəngarəngdir. Bəli, həqiqətən rəngarəngdir. Gözəl rəngarəngliyə görə biz təbii ki, evimizə təşəkkürümüzü bildiririk. Evimiz bizim proqramımızın baş sponsorudur. Amma bununla yanaşı olaraq, sponsorun məsələsi qalsın kənara, Çınarə. O dostluq yoldaşlığı var, tərəfdaşlığı var. Əlbəttə bir yola çıxırsan, səndən həmişə bir yoldadır bu insan, bu şirkət, bax, o ən gözəlidir. Ona görə evimizə təşəkkürümüzü bildirir ki, bizim dəyərli dostumuz, dəyərli tərəfdaşımız olmaqla yanaşı olaraq bizim evimiz var. Bu şəkildə gözəl vəzir hazırdır. İstər divanlar olsun, kreslolar olsun, aksesuarlar və s. ilaxır. Təşəkkürümüzü bildiririk evimizə, minnətdarıq.
Tezen oyan. Sabahınız bir daha xeyirli olsun. Bəli, mən mətbəxdəyim. Çünki mətbəxi hər birimiz çox sevirik. Xüsusən də Orxan Usanın hazırladığı dadlı yeməkləri. Və əlbəttə ki, Elşan Usanı da salamlayıram. Sabahınız xeyir olsun. Necədir vəziyyət? Sağ olun, təşəkkür edəriz. Yaxşısınız. Yaxşıyız, inşallah. Siz nəsiniz? Çox yaxşıyıq. Siz olanda burada biz necə olmalıyıq ki? Bugün qonaqlarımız da var, möhtərəm qonaqlarımız gəlib birlikdə çörək deyəcəyik, söhbət edəcəyik. Amma istəyirəm ilk tamaşaçılarımıza söyləyək ki, bax, bugün nə pişirəcəyik Orxan usta? Biz də belə gözəl qonaqlarımıza gözəl yeməklər pişirəcəyik inşallah. Hər zaman olduğu kimi. Evet, hər zaman olduğu kimi. İki tənə, şimdi qış ayı yaxınlaşır. Ona görə də çorba yapıyoruz hər yeməkdə. Bugün mərcimək çorbasının abisini yapacağız. Yəni ezogelin çorbası yapacağız. Hə, ezogeli. Mən Türkiyədə olanda mərcimək çorbası ezogelin dedim bu çorbanın dadına baxım. Onu gətirəndə dedim ki, bu mərci çorbasıdır. Orada mənə söylədilər ki, yox, mərci ayrıdır, ezogelin ayrı. Onun öz ayrılığı nədir? Onu söyleyeyim. İkisinin bir-birindən ayıran farklar var. Aha. Ana malzemesi aynı. Aha. Mərcimekdən yapılıyor. Fakat mərci supunda tomat pastası kullanılmaz. Ama ezo yani sarı olur merci çorbası aslında. Ama bazı yerlerde domat pastası kullanıyorlar. Aslında domat pastası ezogelin çorbasında kullanılıyor. Ve içine edviyatlar katılıyor. Nane, kekik, kimyon, pul biber. Ona göre onun da adı ile değişiyor olur. Bir de mesela merci çorbasını blenderdan geçiriyorsunuz. Ya da süzgeçten geçiriyorsunuz. Ben iledi. Ama ezogelini geçirmiyorsunuz. Bəs necə, hələ, necə diri diri qalır? Aslında bu kış çorbası daha besleyici oluyor. Çünkü mercimeğin lifleri de içerisinde kalıyor. Sindirimi kolaylaştırıyor. İçinde edviyatlar da olduğu için soğuk kış aylarında insana daha zinde ve sağlıklı yapıyor. Güzel bir çorba. Ezogelinden yani. Danışıq. İkinci yemeğimiz nedir? Burada İkinci yemeğimiz de yine biberler. Osmanlı zamanından kalma bir saray yemeği. İsmi Elbasan Tava. Kuzu ile ve tavuk etiyle yapılıyor ama biz bugün tavuk etiyle olanı yapacağız. Elbasan tava denmesinin sebebi de o kadar tatlı oluyor ki sosu tavada kalıyor, yemeği yeniyor, sosu kalıyor. Onu da eliyle insanlar çörekle böyle sıyırıyorlar. O kadar lezzetli. Yani. Adını oradan alıyor. Çöreğe böyle batırım yiyeyim rahat. Gerçekten adını oradan alıyor. Zehirde biz eliyen bir ama ki. İlerleyen dakikalarda da ezogelin supunun hikayesi var. Onu da anlatacağız inşallah. Mütləq. Demeli ki Orxan usta bu günleri her zaman olduğu kimi iki cür yemeği hazırlayacak. Ve siz de bu yemeklerin dadına bakmak istiyorsa onda biz artık menüde söylüyoruz ki nedir, ne katılacak, hansı erzaklar katılacak. Siz de hazırlayabilirsiniz. Bilərsiniz nahar üçün. Təşəkkür edirəm usta, amma bizim dostlarımız var ki 19-20, bəli, yükdaşıma xidməti. Azərbaycanda çox yükdaşıma xidmətləri var, amma 19-20-nin özəlliyi odur ki, tez bir zamanda gəlirlər evinizdən əşyalarınızı götürürlər, istədiyiniz ünvana çatdırırlar və onu da söyləyim ki, navigator da maşınlara qoşulub, yəni rahatlıqla siz oturub evinizə baxa bilərsiniz ki, maşın haradan hara gedir, hansı tərəfdə də indi maşınlar, yükləriniz də tam sığortalanmış şəkildə olacak. Teşekkür ederim 19-20'ye. Sərfəli, etibarlı, ən əsası sığortalı şəkildə yüklərinizin daşınmasını istəyirsinizsə, seçiminiz 19-20 yük daşıma xidməti olsun. Avtomobillərimizdə quraşdırılan müasir navigator sistemi vasitəsilə siz yükünüzün daşınmasına nəzarət edə bilərsiniz. Rahatlığınız üçün yük daşıma işlərini 19-20 yük daşıma xidmətinə etibar edin. 19-20 həmçinin ev və ofislərin təmizlənməsi, usta xidmətləri ilə sizin rahatlığınızı təmin edir. Mebellərinizin quraşdırılması
firmasında, Santeknik, elektrik işlerinde ve diğer sahelerde 1920 size peşekar hizmet gösterir. 1920, yükünüzü asan ve güvenli hizmete taşıyın. Tezden oyan. Tezden oyanlar, sabahınız bir daha hayırlı olsun. Mengolamızı tam o sözlerimizin diqqətinə çatdırmaq istəyirəm. Bəli. Yaxın dostumuz, əzizimiz də artıq demək olar. Dünya Xalqları Yazıçılar Birliyinin üzvü, yazıcı, həkim, narkolog Aysif Kəngərli bugün bizim qonağımızdır. Doktor, xoş gəlmisiniz. Sağ olun, xoş gəlmisiniz. Necəsiniz? Sağ olun. Doktorumuz əmniyyəti, biz dəfələrlə bir proqramda olmuşuz, təmin radioda fəaliyyət göstərdiyim illərdə olsun, burada olsun. Qəribə bir şeydir ki, siz gələndə həmişə sizinlə söhbət etmək o qədər maraqlı olur ki, o qədər gözəl mövzulara toxunur ki, o qədər insanları biz əslində pis vərdişlərdən çəkindiririk ki, bu sizin uğurunuzdur, doktor. Mən buna görə sizi alqışlayıram. Allah işinizə hər zaman avanda eləsin və sizi təbii ki, bir həkim olaraq hər kəs tanıyır, hər kəs çox sevir. Amma bugün yazışı Aysif Kəngərlini də tanıyaq. Olarmı? Nə qədər vaxt artıq kitab yazırsın? Neçə müddətdir? Bu il 17 il tam olur. 2002-də başladım. Bəli. Mənə də yazmağa vadar edən Naxçıvanda narkoloji dispanserin baş həkimi vəzifəsinə mən təyin olunandan sonra problemin içinə girdim. Və başa düşdüm ki, mən ayrı-ayrı xəstələri müalicə etməklə çox da şeyə nail ola bilməyəcəm. Əgər insanları maarifləndirməsək, bu effekt olmayacaq. Bu yerdə də Ulu Öndər Heydər Əliyevin bir sərəncamı çıxdı 96-cı ildə. Bəli. Kollegiyada mənə təqdim elədilər, mən imzaladım, götürdüm. Gətirdim sərəncamı, qoydum qabağıma və düşünməyə başladım. Mən bilirdim, başa düşürdüm ki, sərəncam elə-belə verilə bilməz. Təbii. Görünür ki, gələcəkdə xəstəlik artacaq, çoxalacaq. Biz bu problemlərlə çarşmalı olacaq. Düşündüm ki, bəlkə mən sərəncamda göstərilənlərə mən bir kömək edə bilim. Müzikisi deyiləm. Rəssam deyiləm. Bəs nə edə bilərəm? Mən orta məktəbi ədəbiyyatdan həqiqətən yaxşı oxumuşam. Sərbəst mövzular yazardım. Müəllimimiz də çox, Allah rəhmət eləsin, çox gözəl yetişdirdi bizi. Başladım çətin də olsa yazmağa. Yazdım, bəla piyesindən başladım. Qəribədir. Bəli. Birdən-birə bəla piyesini, 6 pərdəli piyesini üçünü yazdım. Baş həkim kimi xəstəni qəbul edə-edə, biz polislərlə çox işləyirik, onların kontaktı ola-ola yazdım. Düşünmədən, fikirləşmədən, çünki məndə hazır material vardı. Onu ümumi bir sujet xəttini qurmaq və ümumiləşdirmək lazımdır. Narkoman mənə nə dedi, onun anası nə dedi, yoldaşı nə dedi, ya qohumlar nə dedi. Bir də elm nə deyir, təcrübə nə deyir, digər. Ümumiləşdirdim və nəticədə belə bir piyes ortaya çıxdı. Yazmağa başlayanda da bu mənim xobimə çevrildi. Mən özüm yazısı saymırdım. Son vaxtlar deyəndə mənə qəribə gəlmir. Amma mənə qəribə gəlir ki, mən yazısı deyiləm axı. Amma Dünya Xalqları Yazıçılar Birliyinin üzvüsüz. Qəbul etdilər. Dərhal qəbul etdilər. Mən bir yaxın dostum var rəhmətə gedib. O gedirdi Almatıya. Almatıda Borja Süleymanovun 80 ilinə fərdi olaraq Azərbaycana yeganə o dəvət olunmuşdu. Mən zəng elə deyək, sən rus dilində kitabın var da. Ha, dedim ki, bəli. Onu gətirdi mən, aparım ora. Gətir, apardım, verdim. Nizami Zöhrabidə, Allah rəhmət eləsin, çox gözəl insandı. O, Dünya Xalqları Yazıçılar Birliyinin Azərbaycan təmsilçisi oldu sonradan. Apardı, iki tane kitabı apardı, Beda kitabını, Beda, rus dilində. Onun birini Qafqa, demək, orada Əl-Fərabi Universiteti var. Onun rektoruna verdi, həm də Elmlər Akademiyasının vice-prezidentidir, həm də şairdir. Ona təqdim elədi. İkincisi isə Kaliforniyadan gələn universitet professorları mənə dediyinə görə göydə qapdılar. Dedilər ki, biz bunu Kaliforniyada, universitetlərdə və kollejlərdə tədris edəcəyik. Bəli. O vaxt ki, mənə dediyinə görə Beda, yəni rus dilində tərcümə olunan ingilisinə tərcümə olunmalıdır. New Yorkda, Londonda, Parisdə, 4-cü də İstanbulda deyəsən elə məsələ prezentasiyasını. Təsəvvür edirsiniz, hansı səviyyədə düşünüblər onu. Məsələ burasındadır ki, bəli. Burada bir məsələ var. Ona görə də mən bunu niyə yazdım, niyə? Ona görə ki, Ulu Öndər Heydər Əliyevin sərəncamı vardır. Sərəncamda deyilir, maraqlı cəhət budur. Sərəncamda deyilir, tapşırılsın Təhsil Nazirliyinə ki, tabakomaniya, alkoqalizm və narkomaniya mövzusunda olan əsərləri orta məktəbin ədəbiyyat proqramına salsın və onu tədris etsin. Sizin gördüyünüz iş nəinki Azərbaycan xalqı üçün, o cümlədən də
bütün dünya beşeriyetine, yani herkese bir mesajdı. Bu yazılan kitaplar sadece bir kitap değil. Bunun altında, bu kitabın içerisinde bir ömür yatır. Hayat yatır yani. Ve burada bir insanın hayatı yok. Sadece bir kitabı okumakla yüz binlerden insan, milyonlardan insan bundan uzaklaşabilir. Yani aslında biz bir kitap yazmakla bir nesil yok. Bir beşeriyeti xilas edebiliriz. Mesela burasında. Beladan sonra orada dayanmadım Azim Hanım. Düşündüm ki insanlara ne lazımdı? Neye ihtiyacı var? Tütün seçme bu arada her şey. Bəli. Sonra alkohol barədə bizim təsəvvürümüz var mı? O qədər də yoxdur. Düzdür. Alkohol sağlamlığı və sağlam həyat tərzinin düşməni. Xahişəm göstərin onları. Bir də bəli. Narkomaniya, ailəvi qırğın silahları, kitabla yazdım. Təbliğat materialı kimi. Sırf bədii əsər kimi isə bu yaxınlarda siz Çınarxan oxudunuz. Bir ömür hekayəsini. Bir ömür hekayəsi və tütün barəsində, alkohol barəsində düzdür. Biraz oxudum, amma o birisi kitabı oxudum. Çox maraqlı kitabdır əslində. Oxuduqca adam oxumaq istəyir yəni. Əslən maşaçılarımız. Mən çox bəyəndim. Ən azından insan mariflənir. Təşkilə mariflənmə deyil. Həyatın iç üzünü göstərir. Çox adam deyir ki, bəs narkomaniya barədə əsər yazmaq olar. Əlbəttə əsər yazmaq olar. Biz, Azəm Hanım, sizin xəbəri var da, deyəsən, Sinan xanım da bilir ki, mən ömrümü, həyatımı bu yola qoyan adamam. Düzdür. Həkim kimin öz yerində, yazısı kimin öz yerində. Düzdür. Amma bu ildə, bu 18-ci il, mənim üçün xarakterik nə oldu? Yeni bir şey oldu. Biz film işlədik, ilk dəfə Azərbaycanda. Narkomaniya mövzusunda. Bəli. Bəla piyesin əsasında. Bəli. Mənim deyək ki, senarim və İntiqam Sultan rejissor. Təşəkkür edirəm ona. Fədakar, vətənpərvər işinə görə. QHT Şurası bizə pul ayırdı, kömək elədi. Onlar da sağ olsunlar. Biz də kömək elədi, çünki o məbləğini ona etmək olmazdı. Biz işi başa çatdırdıq. Bu yaxınlarda İntiqam müəllimlə mən filmə baxdıq. 53-55 dəqiqəli film alınıb. Həqiqətən də maraqlı filmdir, ibrətamiz filmdir. Ona, o filmə baxıb narkoman olmaq yeni yetmələrdən sövür. Sadə dəlilikdir. İnşallah yaxın zamanda o filmdə inşallah qismət olar, yayımlayarıq. Tamaşaçılarımız da təbii ki bu filmə baxar. Biz sizi çox gözəl tanıyırıq. Amma məsələ burasındadır ki, tamaşaçılarımızın da bir daha diqqətini çatdıraq ki, qohumlarında, dostlarında, qonşularında, tanışlarında, istər siqaret asıllığı olsun, istər alkoqol olsun, istər narkotik asıllığı olsun. Əgər belə bir asıllıq toksimaniyası olsa o da var. Bəli, bunlar hamısı şamildir. Belə bir tanışları varsa, yaxınları varsa, bildikləri varsa, sizə rahat şəkildə müraciət edə bilsinlər. Və çarxımız var. İstəyirəm ki, çarxımıza keçid alaq. Doktor Asif Kəngərlini daha yaxından tanıyaq. Qayıtdıqdan sonra yenidən bərabərik. Əgər sizdə tabakomaniya, narkomaniya, toksikomaniya və ya alkoqolizmlə bağlı problem yaranıbsa, anonim narkoloji kabinetə həkim-narkoloq Asif Kəngəliyə müraciət edə bilərsiniz. Xəstə öz evində anonimlik qorunmaq şərti ilə müalicə olunur. Bu zaman şəxsiyyəti təsdiq edən heç bir sənəd tələb edilmir. Öyrəşdiyi ev şəraiti müalicəyə müsbət təsir göstərir. Alkoqolizmdə 5 gün, narkomaniyada 6, 7 və ya 8 gün davam edir. Müalicə detoksiya ilə başlayır. Əvvəlcə daxili orqanlardakı patologiya və eyni zamanda ağrılar götürülür. Xəstə yatızdırılır. Pasiyentin əsəbləri ilə bərabər qaraciyəri və cinsi sferası da müalicə olunur. Sonra aversion terapiya, yəni spirtli içkilər və narkotik maddələrə qarşı iyrəndirici terapiya kodlaşdırma aparılır. Axırda meyilliyi azaldan, depressiyanı aradan qaldıran və eyni zamanda yuxunu tənzimləyən preparatlar da təyin edilir. Pasient və ailəsi ilə izah edici söhbətlər aparılır. Hər xəstəliyə aid ədəbiyyat tərtib olunur. Anonim narkoloji kabinetdə narkotik maddələrə görə test qoydurmaq və faydalı məsləhətlər də almaq olar. Ünvan, Nizami rayonu, Şirin Mirzəyev küçəsi 108, Qaraqarayev metrosunun yaxınlığı. Əlaqə nömrəsi 050 303 44 45. Kabinet bazar və bayram günləri də daxil olmaqla hər gün saat 12:00-dan 14:00-ədək işləyir. Tezən oyan. Oturaq həyat tərzi, fiziki yük, xəstəliklər, hətta körpəlikdən düzgün olmayan oturuş və yeriş tərzi onurğa sütununun əyilməsinə, yəni skalyoz xəstəliyinin yaranmasına səbəb olur. İşinin peşəkarı olan doktor Yusif Zeynalov Azərbaycan Respublikasının Dövlət Təhlükəsizliyi Xidməti hərbi tibb klinikasında sizi skalyozdan xilas edir.
müalicəsi iki istiqamətdə aparılır: konservativ müalicə və cərrahi müalicə. Konservativ müalicə, fizioterapevtik müalicə, korset müalicəsi, müxtəlif müalicə və bədən tərbiyələri və s. aid edilir. Cərrahi müalicə isə onurğada cərrahi olaraq onurğa sütununun korreksiyasından ibarətdir. Hal-hazırda klinikada Dr. Yusif Zeynalov müasir implant və navigasiya sistemlərinin tətbiqi ilə ən ağır onurğa sütunu əməliyyatlarını uğurla həyata keçirir. Cərrahi əməliyyatlar sonrası onurğa tək kosmetik görünüşə deyil, eyni zamanda funksional bərpa olunur. Əməliyyatlar sonrası hərəkət məhdudiyyəti olmur. İstənilən idman növü ilə məşğul ola bilərsiniz. Growing rod sisteminin, yəni böyüməyə imkan verən rodların tətbiqi əməliyyatdan sonra uşaqların böyüməsində heç bir problem törətmir. Tezdən oyan. Bir daha sabahınız xeyirli olsun, tezdən oyananlar, gününüz uğurlu olsun. Bizi izləyin, çünki biz maraqlı söhbətdə edirik. Bir daha xatırladaq ki, qonağımız Dünya Xalqları Yazıçılar Birliyinin üzvü, yazıçı, həkim, narkoloq Asif Kəngəlidir. Asif bəy söhbət edirdi, söhbətimiz davamını istirham edək. Sağ olun. Burada söhbət getdi mənim yaradıcılığımdan. Bəli. 17 ildir bu işlə məşğulam. İndi mən yaradıcılığımın əsasən yekun vurmaqdayam. Nədir? Qarşıya qoyduğum məqsədə çatmaq üzrəyəm. Əvvəla maariflənmək üçün 3 kitabın son cilalanmış variantı deyərdim. Mətbəədədir. Sizə verdiyim Çınar xanım, bir ömür hekayəsi mənə tamamilə qani etmədi. Üzərində işlədim, yox, işlədim. Əgər mən ona qani olsam, onun asıçanları olmaram. Dili üzərində, buradakı vələr üzərində, idilər üzərində işlədim və danışıq dilinə yaxın mətni danışıq dilini özü elədim. Peşəkarlıq əslində budur, doktor. Elə bir səviyyə gəldi ki, daha onu işləmək üçün lazım deyil üzərində işləməyə. Mən son nöqtəni qoydum. İnşallah gələn ayın, bayan axırı və ya gələn ayın lap əvvəllərində 4 kitabın 4-ü də tütün, alkohol, narkotik mədə, bir də hekayə hissəsi. İndi biraz möhkəm yorulmuşam, 4 ayda çırpınıram, vırışıram, bəla kitabına gəlirəm. Bəla demək Asif Kəngərlinin yada düşməsi, Asif Kəngərlinin deyəndə bəla yada düşməsi deməkdir. Mən bunu başa düşürəm, bilirəm. Məndən sonra nə qalacaq bu dünyada? Naxçıvanda ev tikmişəm. O yadigar qalacaq, mənim öz əlimin zəhməti və layihəmlə tikilib. Övlətlərim qalacaq məndən sonra, bir də kitablarım qalacaq. Mən kitabların mükəmməl və gözəl olmasını, insanlara zövq verməsini, dil öyrətməsini. Məsələ nədədir? Siz bilirsinizmi, Moskvada, Rusiyada mənim xəbərim var. Bəla kitabını aparırlar bizim uşaqlara Azərbaycan dilini öyrətmək üçün. Antinarkotik təbliğat kimi yox hətta. Bəs nə, dilə görədir, dili çox gözəldir. Bir kitabda, bir piyesdə nə qədər atalar sözləri, zərb məsələlər, deyimlər, ifadələr, arxaik sözlər, jargon sözlər olar. Bunları eşitmək, bilmək bizim gəlsəmi lazımdır axı. Elə ona görə də üzərində işlədim və son nöqtəni qoydum. İndi mən bəlaya doğru gedirəm. Bəlanın özünü yenidən, şəkilli, son cilalanmış variantda çap etdirə bilsəm, rahat özümü hiss edərəm. Hesab edərəm ki, bu dünyada mən öz missiyamı yerinə yetirmiş oldum. Mən bu missiyamdır. Mən yer üzündə varam ona görə ki, o kitabları o səviyyədə insanlara çatdıra bilim. Mənim düşüncəm budur, fikrim buna doğru yönəlib ki, bu əsər belə olsun. Sonra alman dilində tərcüməsi başlayıb, tütün səhmi alman dilində tərcümə olunub, gəlinim tərcümə eləyib, alman dili mütəxəssisidir. Xahiş eləyəcəm, digər kitablar alman ilə tərcüm eləsin. Rus dili və türk dili üzərində işləyəcəm, çünki Türkiyədən məni dəvət eləyiblər. Çox nüfuzlu bir şəxs dəvət eləyib, çox nüfuzlu. Mən oraya əli boş getmək istəmirəm. Türk dilinə qoy tərcüm edək, uyğunlaşdıraq, diskini əlimdə apara bilim. Kitabı apara bilməsəm də, siz bilirsiniz də, İstanbulda mənim kitabım çıxıb. Bu nə qədər də satılır. Amma o məni yenə də qani eləmir. Təkrar sözlər var, bir də təzə yazdıqlarım orada yoxdur. Onları edəndən sonra diskləri götürüm, audio, video diskləri və filmləri ki, o Profesör Doktor Nevzat Tarhan var. Çox gözəl bu sahənin mütəxəssisidir. Cumhurbaşqanının bu məsələdə köməkçisidir, yazısıdır, universitet rektorudur, beyin hastanəsinin sahibidir. O şəxsən mənə dəvət elədi ki, hocam, İstanbulda sizi bəkləyoruz, gəlin. Mən gedə bilmirəm, daha doğrusu getmirəm ona görə ki, təzə şeyləri yazıb
tərzim elətdirin və hazır gedin. Hazır şəkildə. Millət qarşısında, xalqın qarşısında və Türkiyə cəmaatının, gənclərin qarşısında əli dolu getmək istəyirəm. Bu kitabların audio versiyası var mı ümumiyyətlə? Hamısı var. Hamısı var, nə gözəl. Hamısı var. Onların, demək, burada iki piyes var. Tabakamaniyadan bəhs edən Zəhrimar piyesi var. Bir də narkomaniyadan bəhs edən Bəla piyesi var. Piyes forması. Hekayələrdən başqa, lətfələrdən başqa, məqalələrdən başqa. Onları mən zəhmət çəkdim, əziyyət çəkdim. Bizim görkəmli teatr xadimlərlə, aktyorlarla, rejissorlarla işlədim. Filmdən başqa, filmdən qabaq. Siz, əgər tamaşaçılarımız YouTube-a girsələr, Bəla piyesi yazsalar, Bəla piyesi, Asif Kəngərli, Bəla piyesi. Asif Kəngərli, Bəla piyesi. Əsmən matformiyam yazmasalar da, Bəla piyesi yazsalar, 21 dəqiqə 45 saniyəlik Lənkəran teatrında qoyduğumuz üçüncü pərdəni çox dramatikdir, çox yandırır insanı, məhv eləyir. Çünki narkomun orada özünü nə günə düşdüyünü... Narkomun baxmışam, bilirəm. Onun narkomanın həyat yoldaşı nə günə düşər, anası nə günə düşər, görüb ibrət ala bilər. Biz məktəblərdə, universitetlərdə, tədbirlərdə daim onları biz göstərirdik. İndi onu çox göstərdik. Təzə və yeni şeylər lazımdır. Bəs, sözünüzü kəsirəm. Tamaşaçılarımızın bax reaksiyası nə oldu bu səhnəyə baxandan sonra? Yəni, necə qarşıladılar bunu? Özlərinin həyatında baş vermiş hadisə kimi. Sadədə əsər kimi yox, dram əsər kimi yox. Öz həyatında, məsələn, narkoman, mən həmişə bu kitabı verdim. İndi hər xəstəliyə uyğun kitablarım var, onları verirəm. Bu kitabı verdim, bir neçə yer bundan qabaq belə bir hadisə oldu. Xəstə mənə deyir ki, doktor, sözün düzü, mən pul istəyirdim, bunlar da mənə vermirdilər, orada elə təsvir olunur. Maması da dedi ki, doktor, mən də deyirim ki, evdə pul qoymuşsan, mən sənə verəcəyəm. Gələndə gördüm, kuklanadan gəlib, deyir sözün düzü, mən də deyirim ki, uşaq götür, çıxıb gedəcəyəm. Mənə bir sərin bir meh vuran kimin oldu. Çünki mən təsvir etdiyim doğru, həqiqi, real olduğuna görə mən şad oldum, rahat oldum ki, demək mən pafos yazmadım, həqiqət yazdım, doğrunu yazdım, onun görə də insanlara xoş gəlir. İnsanlar yorulmur, pıxmırlar, pıxmırlar. Deyəcək mi, tamaşaya həyatın bir parçası kimi, istən hekayə olsun, istər onlar. Hekayə dedim, ola bilər, nə baxsa onun da film kimi çəkilməsi gündəmə gələ bilər. Mən də rejissorla danışmışam, imkan yaransa gəl, gələnlə Zəhrimarın filmini işləyərik. Çünki bu elə bir mövzudur ki, burada həyatımın mənasıdır bu. Nəyim varsa bura qoymalıyam, qoyacaqam da. Nə qədər ki, mən sağam, işləyirəm, yaşayıram, eləyəcəm. İnsanlara bu, bu Allaha xidmətdir, sonra millətə, sonra da dövlətə xidmətdir. Və cəmiyyətə, dünyaya xidmətdir. Cəmiyyətə xidmətdir. İnsanlar, məsələn, mən siqaret çəkən olmadım, dəfələrlə demişəm. Niyə? Çünki mənə orta məktəbdə təbiəşünaslıq kitabın arxasındakı yazı vaxtında və düzgün maarifləndirdi. Mən siqaret çəkən olmadım. Siqaretin zərəri barədə orada məlumat vardı. Oradan, Azər müəllim, niyə görə geniş ekranda siz onu göstərməyəsiniz? Siqaretin zərəri barədə bir səhifə, 15-ci səhifəni açın. Nələr var tərkibində? Qoy, cəmaat görsün, nələr var? Narkot maddə var. Bəli, istəyirsiniz, mən sadalayım hətta. Buyurun. Siqaretin, istəyirəm ki, hörmətli tamaşaçılarımız, siz də diqqətlə izləyəsiniz, televizorlarınızın səsini bir balaca artırasınız. Siqaretin tərkibindəki zəhərli və zərərli maddələr hansılardır? Bunları siz diqqətinizə çatdırırıq. Çünki siqaret asıllığı dəhşətli bir şeydir. Yeri gələndə o qəlyandan da, yeri gələndə narkotikdən də, yeri gələndə alkoqoldan da daha zərərlidir siqaret. Çünki xırda-xırda insanın ömrünü alır. Hər siqaret, hər tütün, hər içində çəkdiyin zaman insanın ömründən gedir. Ən birinci nikotin. Təbii ki, narkotik maddə sayılır nikotin. İkinci, qətranlar. Tənəfüsü pozan qırdım. Üçüncü, karbon qazı, boğucu qazdı, dəm qazı, kürt qazı, zəhərli qazlar, polonium var, 210, radioaktiv izotopdu. Buna yanaşı olaraq, qurğuşun 210, bismut 210, beta hissəcikləri şualandırır. Daha sonra, naftalamin, yum və dəri güvənini təmizləyən maddədir, səhv eləmirəm. Təsəvvür edin, siqaretin tərkibində nələr var? Ki nələr içər? DTT, həşəratları öldürən vasitə. Kənd yerində bilirlər də, DTT səpirlər. Bəli, bəli, bəli. Siqaretin tərkibində var. Bəli. Sonra xərçəyə əmələ gətirən digər öldürücü zəhərlər, maddələr var. Amonyak, həll edici zəhər var. Toludium, dretan, xərçəngə əmələ gətirən maddələr var. Metanol, raket yanacaqdır. Metanol, düşün, təsəvvür. Bunlar necə araşdırmışdır? Hidrogen, siyanid, kadmium, profilin glikol, zəhərli maddələr, toluol. Daha sonra butan, benzin, nikel və s. Meydi
çürüməyə qoymayan maddəyə qədər siqaretin tərkibində var. Siz təsəvvür edə bilərsiniz. Bunu alim hamısı, hamısının elmlər namizədi, doktor işləridir bunlar hamısı. Hər hansı bir şey tapıb ortaya qoyub gəlir. Bunun tərkibində bu da var. Ona görə də bu siqaret də nəşənin özü də tramplindir. Hər şeydən qabaq tramplin. Ağır narkotiklərə keçmək üçün tramplindir. Əgər bir şəxs siqaret çəkirsə, ona təkcə siqaret çəkmək kimi yox. Narkotiklər yolunda bir addım, bir pillə hesab etmək lazım. Mən mütəxəssisim belə düşünürəm. Əgər o şəxs siqaret çəkirsə, ona təkcə siqaret çəkən kimi baxmaq lazım deyil. Necə yəni? 14-15 yaş var siqaret çəkir. Yeniyetmə vaxtında hələ bunun sinir sistemi formalaşmadığı müddətdə kontakta olur. Nə ilə? Narkotik maddə ilə, zəhərli zərərli maddələr siz oxudunuz. Bəli. Şualandıran orada polonium 210, quruxin 210, ondan xəstə əmələ gətirlər. Ona şua buraxırlar. Biri A, alfa şualar, biri beta şualar. Şualandırmaqla nə edir? Hüceyrələrin bölünmə anında təsir edirsə, orada xərçəng əmələ gətirir. Bunu sübut eləyiblə, hamı bunu bilir. Amma bilir, necə bilir? Ümumi bilir. Kitab oxuyanda isə konkret olaraq bilirsən ki, burada nə var, nə yox. Bütün detallarını bilirsən. Məsələn, deyim ki, siqaret qutusunda hər yerdə yazırlar. Burada da yazırlar, Türkiyədə, Rusiyada, dünya hər yerində ki, sizin sağlamlığınıza ziyandır. Mən dəfələrlə demişəm, əgər biz uşaqlarımıza açıb onu deməsək ki, məhz nəyi zərərdir, indi siz oxudunuz. Bəli. Onlar onu çəkəcəklər. Ona görə də kitab oxumaqları, orta məktəbdə tədris olunması, ulu öndər Heydər Əliyevin həm də sərəncamının yerinə yetirilməsi, icrası olmuş olardı. Həm də prezidentimiz dedi ki, sənələr 17-ci, 4-cü ay dedi ki, mən siqaret çəkmirəm. Onun arxasında Milli Məclis qərar qəbulladı, məhdudlaşmaq barədə. Necə yaxşı olardı ki, tütün çəkmə barədə hər şeyi bizim Səhiyyə Nazirliyi, Təhsil Nazirliyi birinci növbədə, sonra Səhiyyə Nazirliyi də, Gənc Xidmət Nazirliyi də bunu öz arsenalına qəbul eləyərdi və bunu tədris eləyərdilər. Sonra Heydər Əliyevin sərəncamında ikinci bir bənddə var. Tapşırsın Mədəniyyət və Turizm Nazirliyinə ki, Tabakamani, Alkadim və Narkomani mövzusunda olan əsərlərin teatr tamaşasını qoysun. Niyə bəlanın teatr tamaşası qoyulmasın? Niyə uşaqlar buna baxmasın? Niyə? Lazımdır. Kitablar çap olunsun, filmlər çəkilsin. Bunu düzdür, filmi ücə çəkdik və daha gözəl, daha yaxşı imkanlarla çəkmək yaxşı olmazmı? Ki, disk şəklində ola və bütün məktəblərə paylana bir dərsi, əgər teatra gedə bilmirlərsə, deyək ki, teatr harada varsa, Bakıda, Şəkidə, Naxçıvanda, Lənkəranda teatrımız var, qoy teatra işsiz qalmasın. Bu əsərlərə tamaşaya qoysun və bizim orta məktəblər, ali məktəblər gəlsinə baxsınlar o. Doktor, çox böyük iş olardı. Bəli, əgər mən Naxçıvanda oynanda, orta məktəbdə tez-tez gedərdim teatra. Teatra getmizədən piyes yazmizədərdim. Uşaqlarını yetişdirək, yaradıcılıqlarını inkişaf elətdirək, həm də marifləndirək və yaradıcılıqlarını, zəkalarını inkişaf elətdirək, gələcəkdə onlardan biz gözləyək. Teatr xadimləri də olsun, yazısı da olsun, bəstəkar da olsun. Buyurun. Doktor, mən bir siz nə deyirdim? Az əvvəl qeyd edirdim, tam anlaya bilmədim. Audio versiyaları, yəni səsli versiyaları varmı bu kitabların? Audio zapis olunmuş. Əlbəttə. Proqramların içərisində, məsələn, çünki kimsə internetdən rahat şəkildə yükləyib dinləyə bilsin. Mən sizə deyim, mən telefonumu əlimdən aldılar orada. Hə, icazə yoxdur. Amma telefonda girsələr, yazsınlar. Dırrı yazdılar, doktor yazdılar, qısalar. Dırrı, Asif Kəngəri yazdılar, mənim səhifimə girsinlər. Aha. Audio və video. Audio, Zəhrimar piyesinin bizim tam Azərbaycan radiosunun qızıl fondundan da o. O, nə gözə? Qəsində də? Ona qulaq asınlar, qulaq üçün də o. Bəli. Piyesin, Zəhrimarın, yəni Tabakamani haqqında olan piyesin audio zapisinə qulaq asınlar. Sonra Bəla piyesinin audio zapisinə qulaq asınlar, sonra videosuna baxsınlar. Təşəkkür edirik sizə ki, minnətdarıq sizə doktorumuz. O qədər bizim arı, yəqin ki, bizim gənclərimiz baxır, ən azından görürlər bu kitabları oxumaq. İnanın, mən hələ bir gənc olaraq düzdür bunları etməsəm də, amma kitabları oxudum. Daha da, necə deyim, özü ailəmdə çox şeylər düşündüm, ağlımdan keçdi. Təşəkkür edirik. Amma mən istəyirəm ad günlərdən danışaq. Ad günlərdə hər zaman mən, bu yaxınlarda bir dostum var, onun ad günü olacaq. Onun ad gününə mən bir hədiyə istəyirəm.
Və hədiyə, baxsan mən bir dənə hədiyə istəyirəm. Özəl hədiyə istəyirəm. Özəl hədiyə istəyirəm. Ekskluziv hədiyə istəyirsən. Necə ki, bizim evimizin qonaqları həmişə xüsusi insanlar olurlar, özəl insanlar olurlar və sən də əgər özəl bir qohumun üçün, yaxının üçün özəl bir hədiyə istəyirsənsə, foto xalçaya üstə bilərsən. Mən belə məsləhət görərəm sənə. Xalça üzərində yəqin ki, bu şəkildir. Bəli, sənin şəklində ola bilər. Ay, nə gözəl. Amma yox, bu gün, bu yaxınlarda dostumuzun ad günümüz var. Yəqin ki, mən müraciət edəcəm və xalça üzərində, yəni xalçanın üzərində şəkil olmağı bu da bir maraqlıdır. İnsana maraq gətirir. Çünki bu da əl əməyi, göz əməyi, göz nurudur. Mən istəyirəm gəçarxımıza baxaq, görək ki, bax necə hazırlayırlar. Bəli, buyurun. Gözəl bir sujet izlədiyi həqiqətən fotoxalçı ilə bağlı təşəkkürümüzü bildiririk. Amma biz siz söhbətimizi davam edirik. Bir daha tamaşaçılarımızın yeni qoşulanların diqqətini çatdırmaq istəyirəm ki, qonağımız Dünya Xalqları Yazıçılar Birliyinin üzvü, yazıçı, həkim, narkolog Aysif Kəngəlidir. Bəla tamaşası, bəla əsəri tamaşaya qolduqdan sonra tamaşaçıların, izləyicilərin reaksiyasını bilmək istəyərdim. 2006-cı ildə Loğman Kərvan məzən gələdi. Aha. Mən Asim əlim. Deyir, Asim əlim, görüşdük. Nə istəyirsən, Loğman? Dedi ki, tamaşa qoymaq istəyirəm, sənə sərbə. Bəli. Çünki mən kitabların prezentasiyasına Loğman mənə xahiş elədim, bir pərdəni işlə, quru olmasın da, prezentasiyada həm də tamaşa. Gənc tamaşaçılar teatrı yoxsa? Gənc tamaşaçılar. Onlar Şuşa teatrında işləyir. Bəli, bəli, bəli. 23 günə teatr hazırladı. Təsəvvür edin ki, tamaşa göstərildi, cəmaat nə günə düşmüşdü. Problemi olan adamlar üçün o təsəvvürsiz qorxmaş çağırılmaq. Təcili yardım. O dərəcədə. O dərəcədə. Dərman atmaq. Mən sonra tamaşaçıların birinin evinə getdim. Çox hörmətli bir akademikdir. Getdim onun evinə. Yoldaş mənə dedi ki, doktor, bəs sən dostun az qar əldən gezəcək. Dedim, niyə? Dedi, bəs neçə gündür yatır da. Dedim, niyə? Dedi, bəs tamaşadan sonra bu günə düşüb. O qədər qəlbinə, həssas adamdır, bu adam həssas adamdır. Qəlbinə qəbul eləyib, o da çox narahat, təzyiq qalxıb, narahat olub. Və indi də deyirlər ki, o tamaşadan olaydı, bir baxaydıq. Çəkilən son filmdə qeyd edəyə mümkünsə, çəkilən son filmdə özünüzdə oynamışsınız, düzdürmü? Rejissor dedi ki, doktor, mən əsər oxuyuram, görürüm, sən özünü yazmışsan, o həkim rolunda, baş həkim rolunda. Dedim, düz deyirsən, düz tapmışsan, özümü yazmışam, öz fəaliyyətimi yazmışam. Dedi ki, özünə zəhmət çək, oyna. Sizin özünüzün münasibətiniz necə oldu, onu da bilək mümkünsə. Mən normal qəbul etdim, çünki gördüm ki, oynaya da bilərəm. Əslində oynamaq lazım deyil. Əslində real olanı göstərmək lazımdır. Mən ağ xalatım geyim, həkim otmuşam. Mənə müraciət eləyir narkoman həyat yoldaşı, alkoqol həyat yoldaşı. Adətən qadınlar gəlməyə məmə. Kim bəli, gəlir? Bəli, bəli, qadınlar ancaq maraqlı olur, ancaq onlar narahat olurlar. Birinci hər şey onlar bilər kişidən qabaq. Düz aydın məsələ. Ya həyat yoldaşı, ya anası gəlir yanıma. Belə mən onu qəbul edirəm. Normalda münasibət, sonra xəstənin palataya gedirik. Dördüncü pərdədə palatada olur. Palata xəstənin vəziyyəti kəskinləşir, ağır vəziyyətə gətirirlər, lomka ağrıları ilə. Biz yardım göstəririk, sistem qoşuruq, nə edirik, orada söhbət olur. Bundan da həkimin fəaliyyəti yəni, bitir tamaşada. Mənim işim də, burada heç oynamaq halındayım, mən özüm oynamışam. Yəqin ki, gözəl alınır. Pis deyil. Mən inanıram daha gözəl ola bilərdi, amma... Mən inanıram ki, gözəldir. Məsələ burasındadır ki, bax, Asif doktor, mənim diqqətimi çəkən amillərdən biri nədir? Dünya musiqisində də kifayət qədər narkotik maddələrindən istifadə edən ifaçılar var bəli. Səhnədə. Allah rəhmət eləsin, dünyacı məşhur caz ustası Ray Charles. Ray Charles'ın mən bütün həyatını oxumuşam, istər kitabda olsun, istər onun əsəri olsun və eyni zamanda filmlə də baxmışam. İnsan özü görüb ki, artıq bu bütün kariyerasını bitirir və son anda deyib ki, mən nə olursa olsun vaz keçirəm, heç bir dərman, heç bir şey olmadan mənim əlimi, qolumu bağlayın, mən yatağa uzadın. Mən yetər ki, sağlam buradan çıxdım və artıq ömrünün müəyyən illərindən sonra, artıq müalicə alınandan sonra, özünə gələndən sonra bir daha narkotikə geri qayıtmayıb.
Mənim də dediyim odur. Yaxşı olmazmı ki, o vaxtında maarifləndirilmiş olaydı? Heç o siqareti çəkməyərdi, onun da arxasında o bir şey eləməyərdi. Bəli, bəli. Ömrünün də neçə ilini elə əzablar çəkməyərdi, nə qədər xərcə düşməyərdi, özü və ailəsini o israflara qərq etməyəydi. Və bizə dediyimiz odur da, xəstənin müalicəsi həmişə çətindir. Amma profilaktika üçün az vaxt, az enerji tələb olunur. Ona görə də maariflənmə, maariflənmə, yenə də maariflənmə deyirəm. Təşəkkür edirik sizə. Dəvətimizi qəbul elədiniz, gəldiniz və bir də xatırlatmaq istəyirəm ki, Dünya Xalqları Yazıçılar Birliyinin üzvü, yazıçı, həkim, narkoloq Asif Kəngərli bizimlə idi. Faydalı məsləhətlər verdiniz. Kitablarınızı yenə də oxumağa davam edəcəyik. Biz hər kəsə də məsləhət görürük, xüsusən də gənclərimizə. Və indi isə Kafe Parkdan danışmaq istəyirəm. Kafe Park restoranı çox fərqlidir. Oranın yeməkləri də dadlıdır, həm də dizayn baxımından çox fərqlidir. Kafe Parka daxil olarkən orada həm özünüzü Avropada hiss edəcəksiniz, həm Dubayda, həm Misirdə, həm Moskvada özünü hiss edəcəksiniz. Çünki oranın hər otağı bir fərqlilikdədir, hər bir ölkəni xatırladır. Ona görə təşəkkürümüzü bildirmək istəyirəm Kafe Parka. Unudulmaz istirahat arzusundasınızsa, seçiminiz Kafe Park olsun. Daima yenilənən Kafe Park sizə həm keyfiyyət, həm də xoş istirahat vəd edir. Ən önəmli günlərinizi, tədbirlərinizi keçirməyi Kafe Park öz üzərinə götürür. Sizi və qonaqlarınızı Kafe Parkda rahat və xoş istirahat gözləyir. Şef aşbazların xüsusi üsulla hazırlanan ən dadlı təamları Kafe Parkda. Kafe Parkın rahat, geniş, ümumi və ailəvi zalında istirahat etməkdən zövq alacaqsınız. Yox əgər daha sakit və qapalı məkanda sevdiklərinizin əhatəsində istirahatı düşünürsünüzsə, bunun üçün geniş və rahat VIP kabinetlərdə həm dadlı yeməkləri dadın, həmçinin bol əyləncə yaşayın. Xoş əhval ruhiyyə ilə əsil istirahat əlbəttə ki, Kafe Parkdadır. Kafe Park, xidmət bizim işimizdir. Tezən oyan, oyan. Can bilən canan incidir
yanından can çıxıb harda sanindi deyirdin kədərə atmaram səni həsrət məni yıxır harda sanindi ey məni özünə can bilən cana canından can çıxıb harda sanindi deyirdin kədərə atmaram səni həsrət məni yıxır harda sanindi incidir ağrılar artır hər zaman bugündən sabaha qalmayıb güman başımın üstünü bürüyüb duman Nihat, hoş gelmişsin. Minnettarı davetimizi kabul edin, geldin. Teşekkürümüzü bildiririz. Çok güzel bir ifan dinledik. Soundtrack'tı bildiğim kadarıyla. Soundtrack'tı, belli. Uğurlar arzuluyoruz. Artık neçedir ki sahnedesin, EP edersen, böyle demiyorlar. Artık yaşım az olsa da 10 ildir artık profesyonel sahnedeyim, fəaliyyət göstərirəm, əziyyət çəkirəm. Özümün cəsən gimnaziyasını bitirmişəm. Ne güzel. Ondan öncə də Qarabağ Bülbüllər ansamblında salist olmuşam. Demək olar, ən fəal salistlərdən biriydim. Yani əziyyət çəkəcək. Çünki bir işdə əziyyət varsa, zəhmət varsa, o işin bəhrəsini təbii ki Allah insana verir. Qismət, şükür Allah. Təbii ki yeni duetiniz Nazla birgə olduqca bir böyük bir partlayış oldu. İndi birazdan təbii ki DJ Roşkaya da təşəkkürümüzü bildiririk. Üçünüzü bir yerdə bir səhnədə görəcəyik. Təbii ki əziyyətin DJ Roşka çəkib, Prestici ilə bir yerdə, Rüstəm Qurbanovla bir yerdə, birazdan Roşka da burada olacaq. Bəli. Daha ətraflı danışacağıq mahnı haqqında. Olduqca kifayət qədər baxış sayı da yüksəkdir, səhv eləmirəmsə. Bəli, mahnı bir həftə də artıq YouTube portalındadır. Aha. Çıxdığı gündən 2 gün sonra trenddədir. Hələ də bugünkü günə qədər trenddədir. Və hal-hazırda 500 minə yaxın Yaxın zamanda fikirləşirəm ki, artıq 2 milyonu, 2 milyon yarım, 3 milyonu keçəcək. Qismət. Təbii ki, sənə təşəkkürümüzü bildiririk, Nazlı təşəkkürümüzü bildiririk və təbii ki, DJ Roşkaya təşəkkürümüzü bildiririk. Bir neçə dəqiqə sonra yenidən yaxınlaşacaq. Mən isə əl işlərini keçdə almaq istəyirəm. Aygün xanım, xoş gəlmişsiniz. Sizi görmək nə xoş. Çox sağ olun. Əsas o, bilirsiniz nədir? İnsan gözündə bir çöhrəsində təbəssüm var, gülər üzlüyü var. Xüsusən də xanımlarda mən həmişə belə şey diqqət yetirəm ki, o təbəssüm olduğu zaman, mülayim olduqları zaman insan öz işinə də bir sevgisini qata bilir. Ətrafı da o pozisiya və enerjini ötürə bilir. Xoş gəlmişsiniz. Xoş gəldik. Terrarium Love. Bəli. Sizin Instagram hesabınızda səhvələməmsə, düzdürmü? Aha, terrariumlar. Nələr hazırlayırıq bugün terrariumlar? Biz terrariumlar hazırlayırıq. Məsələn, ofis terrariumu burada hazırlanıb. Hansı ki, müştəri öz ofisinin şəklini göndərib, həkimdir. Biz də həm onun kabinetini hazırlamışıq. Necə var o formada? Burada jaliz. İri planda göstərə bilərim. Ya siz mən götürməliyim, olarmı? Hə, dağıtmaram, ehtiyatlı olacaq, narahat olmayın. Hörmətli operatorumuz, zəhmət olmasa, iri planda göstərə bilərik, sən nə xoş. Bu, həkimin otağıdır, bəli. İş yeridir, çox gözəl. Necə var o formada? Pasiyent uzanıb, bəli. Tibb işçisi, tibb başçısıdır, həkimdir, kompüterə, hər bir şeyinə qədər, super. Amma mən sizdən bir balcı incimişəm. Niyə? Bizim studiyamızı nə vaxt düzəlirsiniz evimizi? Hə, vaxt biraz qısa oldu, biraz daha çox vaxt olsa məmnuniyyətlə hazırlayarıq. Bizə yəqin ki, bir dənə babelə yox, əməlli başlı, ölçüsü böyük olan belə qablar lazım olacaq. Sizə işlərinizdə uğurlar arzulayıram, sizin əl işlərinizə çox bəyənirəm, Instagramda da izləyirəm. İnşallah bir neçə dəqiqədən sonra yenidən yaxınlaşacağım sizə. Bu da çox gözəldir bu arada. Çox sağ ol. Onun adı bir fincan sevgidir. Bir fincan sevgi, bəli. Bir dənə ifadə var idi, mübariz tabi məsələ müsəlmanızda. Ovuc işi qədər xoşbəxtliyi yetər. Bəli. Onu hətta Fatih Erkoç da ifa eləmişdi. Tamaşaçıya bugün nəyə deyə veririk? Hansını istəsəniz? Bugün hazırladığınız budur, yoxsa hansıdır? Hər ikisini hazırladım, indi davam edirəm yenə. Amma bu gözəldir. Bir fincan sevgini biz öz tamaşaçımıza hədiyə verəcəyik. Instagramda Tezdən Oyan səhifəsini izləyirsiniz. Dostlarınızı, yoldaşlarınızı təbii ki səhifəyə işarə edirsiniz və
bir fincan sevgini bizden elde edebilirsiniz. Esas ki işimize sevgini koyuyorum. Teşekkürümüzü bildirem, minnettarım size. Çinare ise yine başı yemeklere karışır. Maşallah. Yemeğiyle aram yaxşıdır, mətbəxtəyəm de. Mən neyini, bu her sözümü bir dənə söz edirlər mənim. Mən bilirəm Azər. Bəli. Bu günləri fərqli yeməklər olacaq və qonağımız da burada var. Həkimdir qonağımızın. Onun səhv eləmirəmsə yeyib-içməklə arası yaxşıdır. Bugün onu heç yerə buraxmayacaq, çünki burada dadlı yeməklər hazırlayıb orqanınızda. Orqanınızda artıq yeməyimiz demək olar ki, hazırdır. Ezo gəlinimiz, bir dənə şorbanın qoxusu var ki, əziz tamaşaçılarımız. Bir burada olsaz deyərsiniz ki, bugün mən bu yeməkləri hazırım. Operatorlarımız burada baxın, narahat olmayın. İkinci yeməyimiz... Bu elbasan tava, şimdi sosunu vereceğiz buna, ondan sonra fırına atacağız. Evet. Özelliği nədir ki, bu sosu Orhan Usta özü hazırlayır. Ona görə Orhan Usta'nın hazırladığı yeməklərin dadı tam fərqlidir. Yəni bildiyimiz o hazır soslar deyil. Biz restoranımızda da hər şeyin, hər yeməyin naturalliyindən yanayız. Ona görə də soslar da natural olsun deyə hiç hazır sos almırız. Bütün sosları, çörekleri hepsini kendimiz yapıyoruz. Yemeklerimizin lezzeti de buradan geliyor. Özelliği bu. Evet, buradan geliyor. Yani doğal olmasından kaynaklanıyor. Bir yaxşı söylediniz ki, Ezogel'in tarihçesinden danışacaktınız. Bir de bir şey söylemek istiyorum. Bu elbasan tava saray yemeğidir. Bunu yemek için sarayda prenses olmak gerekiyor. Şimdi benden prenses değil. Ama siz de tezden uyanın prensesisiniz. Ona göre de bu yemeği yemeye hak ediyorsunuz. Ben yani. Bu karaliyeva. Ama bir şey daha söyleyeyim. Şimdi bu Ezogel'in çorbasının hikayesi de var. 1900'lü yıllarda Ezo adında bir genç kız varmış. Bunu zorla gelin veriyorlar. Sonra aralarında problem çıkıyor eşiyle. Eşi kuma getirmek istiyor üzerine. O da ayrılıyor ondan. 6 yıl ayrı kalıyor. Sonra onu amcasının oğluna veriyorlar. O da Suriye'ye göçüyor. O vatan hasretiyle, memleket hasretiyle yanıp tutuşuyor. Orada da hastalanıyor zaten. Ama o zamanlar kıtlık zamanı, savaş zamanı olduğu için yine hep diyoruz ya, tesadüf üzere yemekler ortaya çıkmış insanlar mecbur kalınca. Böyle bir çorba, Ezo güzel demek. Adından da anlaşılıyor. Görsün. Kendi adını ona vermiş yani. Ezogel'in çorbası. Demek ki bu yayılmış. Çorba değil. Bu bir hayat hikayesi. Evet, evet. En azından. Her yemeğin hikayesi var. Ben neye göre Orhan Usta'nı çok severim? Çünkü bir aşbazın bak bütün yemek hakkında məlumatı vermeye. Bak necə bu yarandı. Ümumiyyətcə neye göre? Bak bu çorbanın içi iller. Bak dersiniz ki böyle bir hadise baş verir. Yani en azından biz de biliriz. Sabah Türkiye'ye gidende diyelim ki bu yemeğin tarihçesini biz biliriz. Evet. Bakmayarak ki Azerbaycanlıyıq. O zaman usta, siz yeməklərinizi hazırlayın. Çünki bizim burada möhtərəm qonağımız gəlib. Mən ona çay süsəcəm. Çay süsəcəm. Təşəkkürlər. Mən də qonağımızı təqdim edeyim. Təqdim edək qonağımızı. Doktor, Değerli hoş gəlmişsiniz. Değerli tamaşaçılarımız, bizə yeni qoşulan tamaşaçılarımız, tezdən anılar, sabahınız bir daha xeyirli olsun. Proqramımızın ikinci saatini keçid almışıq və hər birimiz gülmək istəyirik. Təbii ki, istəyirik. Gözəl, gözəl gülüşə səbəb olan dişlər lazımdır bizə. Ona görə bugün bizim qonağımız, stomatoloq, çox sevdiyimiz dəyərli həkimimiz Zeynal Allahyarov qonağımızdır. Hoş gəlmişsiniz. Sağ olun. Mən də ilk öncə tezdən oyanan izləyicilərimizi salamlayıram. Ondan sonra sizə minnətdarlığımı bildirirəm ki, məni bu gözəl verilişə, proqrama çağırmışsınız. Biz təşəkkürümüzü bildiririk. Və gözəl görüşə sahib olmaq üçün nədən başlamalıyıq? Məsələn, Çinarənin dişləri olduqca gözəldir. Nə məsləhət görürsüz, doktor? Birinci növbədə stomatoloqa getmək lazımdır. Vaxtı vaxtında. Oradan başlamaq lazımdır. Yəni, düzgün stomatoloq seçimi və öz istəyinizi öz həkiminizə düzgün ifadə etmə və sonunda tüşlər demiş hayal kırıklığına uğramama. Təəssüflü hissi olmasın deyə. Normalda, məsələn üçün, əsasən stomatoloqlar, diş həkimləri bilər ki, 6 aydan bir diş daşlarının təmizlənməsi. Bir də 2 dəfə mütləq müayinədə olmaq lazım. Amma mən belə düşünürəm ki, heç olmasa 3 aydan bir ən azı yoxlatdırmaq olar dişləri. Vaxtınız varsa ildə bir dəfə də yoxlatdıra bilərsiniz. Yəni bunun sınırı yoxdur, amma ildə 2 dəfə mütləq. Dişlərimizi bilirik ki, doktor beyaz olmaq üçün düzdür, doktorlara müraciət etmək lazımdır, amma son zamanlar vinirlər çox dəbdədir. Vinir, sirkonlar çox dəbdədir və bizə maraqlıdır ki, bundan sonra, yəni adi, yəni dişim mənim normaldır da, bu rəngi istədiyim rəngdə deyil. Onu biz vinil edə bilərik, vinillə əvəz edə bilərik. Ümumiyyətlə, vinil ya da zirkon müasir stomatologiyanın bir sahəsidir. Vinil etmək üçün bir neçə göstəriş olmalıdır. Əgər dişimiz sağlamdırsa, diş sırası normaldırsa, ehtiyac yoxdur. Amma rəngində problem varsa və bu sizin üçün problem yaradırsa, vinil edə bilərik. Demək, bunların da bir çarəsi var ən azından. Görürsə, mənim başımdan oynatırlar.
Bəli. Mikrofonu zəhmət olmasa. Mən danışdım, sən sualını ver. İndi diş daşlarını təmizləməyə ilə danışıq. Əsas məsələlərdən biri doktor. Mən istəyirəm bu məsələyə toxunaq. Diş daşlarının olması, ərpin olması, kifayət qədər çox olması dişin itirilməsinə səbəb ola bilirmi? Mütləq. Əgər dişlərimizi düzgün fırçalamırıqsa, aha, düzgün fırça seçimi və düzgün pasta seçimi etməmişiksə, diş daşları yaranacaq. Diş saplarından istifadə etmiriksə, diş daşları yaranacaq və bu diş əti xəstəliklərinin yaranmasına və dişin itirilməsinə gətirib çıxara bilər. Diş saplarından danışırıqsa, bir məsələni qeyd edeyim də, elə insanlar var ki, dişinin arası çox sıx-sıxdır, dişlər bir-birinə çox sıxdır və sanki diş sapını dişin arasına toxundurduğu zaman bir həm özün narahatçılıq sev yaranır insanda, bundan da yanaşı olaraq. Bəzən yəni, ya sap ilişə bilir dişin arasına, ya istədiyi kimi təmizləyə bilmir, ya damağı cıza bilir. Əgər diş sapı orada ilişirsə, orada hər hansı bir problemin olması deməkdir. Ya daş var, ya karies var. Aha. Yəni, normal dişlərin arasından diş sapı keçir. Normal dişlərin arasından diş sapı keçir. Amma diş, yəni, sıx olan dişlər də var. Yəni. Sıx, nə qədər sıx olur olsun, diş sapı oradan keçəcək. Yəni, diş sapınla dişləri təmizləmək şərtdir. Bəs diş fırçalarını dediyimiz zaman, məsələn, mən özüm evdə iki dənə diş fırçam var. Biri orta sərtdir, digəri isə çox yumuşaqdır, çox nazidir. Ümumiyyətlə, sərt fırçalardan istifadə düzgün deyil, bu dişlərdə aşınmalara gətirib çıxara bilər. Yəni, mina qatını zədər edir, yoxsa necə? Bəli. Bəzi insanlar var ki, diş fırçasını sərt seçərək və daha sərt fırçalayaraq dişinin ağaracağını düşünür ki, bu mümkün olan bir şey deyil və öz dişinə zərər verir. Aydındır. Bəs dişlərdən danışırıqsa, əvvəllər stomatologlara müraciət edəndə biz kəskin ağrılar olanda biz onda müraciət edirdik. Və səsim gəlmir, ayın. Hə, bu mikrofonun da səhmət olmasa. Hə, əziz tamaşaçılar. Bir səhnəyə çıxıb, təsəvvür edin. Gözləri qalıbdı, ona görə. Hə, və bu dişlərdən kəskin ağrılar olanda biz diş həkimlə müraciət. Amma indi estetik baxımından gözəl olmaq üçün nə təklif edirsiniz bizə, hansı diş növlərini? Yəni, bunu dişə görə qərar vermək lazımdır. Artıq stomatologiya, estetik stomatologiya, dijital estetik stomatologiyaya çevrilib. Son 2000-ci illərin əvvəllərindən artıq dijital estetik stomatologiya mövcuddur və pasiyent istədiyi formanı dişinə heç hər hansı bir prosedur olunmadan öncədən görə bilir. Artıq diş həkimi və pasiyent arasında problemlər demək olar ki, 99% azalıbdır. Yəni, pasiyentin nə istədiyini həkim daha öncədən bilir və ona həm dijital olaraq şəkil üzərində göstərir və həm də WhatsApp, mock-up üsulu ilə göstərə bilirlər. Nə gözəl. Bizim sizə digər suallarımız da olacaq. Təbii ki, bunların hər birindən danışacağıq. İstər, məsəl üçün, stomatologun öz kabinetində, öz iş yerində müəyyən nələrsə olur ki, aparaturalar və yaxud da kreslolar, hər bir şey ora gətirilir, düzdürmü, yerləşdirilməlidir. Bir yerdən digər yerə köçürürsə, ya bağ mebillərini dəyişirsiniz, ya evinizə mebil gətirirsiniz, hətta bu evimizin belə gözəl mebillərindən əldə etmək istəyirsinizsə, təbii ki, evinizi tuta bilərsiniz. Amma sizə yük daşıma xidməti kömək eləməlidir, təbii ki, buna görə 1920 yük daşıma xidmətinə də dərin təşəkkürümüzü bildiririk. Bizim tərəfdaşımızdır, minnətdarlığımızı bildiririk. Ona görə çarxımızı istəyirəm ki, izləyək və siz də 1920 yük daşıma xidməti haqqında daha ətraflı məlumatı izləyin. Tezən oyan. Sərfəli, etibarlı, ən əsası sığortalı şəkildə yüklərinizin daşınmasını istəyirsinizsə, seçiminiz 1920 yük daşıma xidməti olsun. Avtomobillərimizdə quraşdırılan müasir navigator sistemi vasitəsilə siz yükünüzün daşınmasına nəzarət edə bilərsiniz. Rahatlığınız üçün yük daşıma işlərini 1920 yük daşıma xidmətinə etibar edin. 1920 həmçinin ev və ofislərin təmizlənməsi, usta xidmətləri ilə sizin rahatlığınızı təmin edir. Mebellərinizin quraşdırılmasında, santexnik, elektrik işlərində və digər sahələrdə 1920 sizə peşəkar xidmət göstərir. 1920 yükünüzü asan və güvənli xidmətə daşıyın. Tezən oyan. Bəli. Oyananlar, artıq biz doktorumuzla söhbətimiz davam edəcək, amma milli artdan danışaq biraz. Bəli, milli artın gözəlliyindən danışaq, xüsusən də tamaşaçıların diqqətini çatdıraq ki, bax bizim studiyamızı, evimizi bəyənənlər kifayət qədər. Doktor bəyəndi studiyamızı. Əladır. Doğrudan. Doktor, onu söyləyim ki, aparıcıdır həm də həmkarımızdır bizim. Başqa qonşu Türkiyə kanallarının birində həm də aparıcılıq edib deyənə o studiya yəni haqqında məlumatı var ən azından. Təşəkkürümüzü bildiririk və milli arta biz minnətdarlığımızı bildiririk ki, bax, bizim studiyamızın belə gözəl ərsəyə gəlməyində milli artın əməyi, orada çalışan insanların zəhməti kifayət qədər böyüdü. Nə yaxşı ki, milli art var. Minnətdarıq hər birinizə ki, bizim evimizi bu şəkildə gözəlləşdirirsiniz. Təşəkkürümüzü bildiririk.
tezen uyan. Hayatınızda misilsiz rahatlık ve konfor istiyorsunuz, benzersiz güzelliği bahşedecek interior ve exterior arzusundasınız, o zaman Milli Art Design Stüdyosu'na üst tutun. Milli Art Design Stüdyosu'nun peşekar koleksiyonu size arzularınızdaki menzili, ofis ve yaşa obyektlerini dizayn etmeye yardımcı olacak. Hem interior hem de exterior bakımından insanlar doğma havada yaşayarak özlerini rahat ve konforlu hissedecekler. Milli Art müasir milli değerlerinizi üstün tutarak bu sahede itibar edeceğiniz dizayn layihelerini təqdim edir. Tekrar olunmaz interiyerin tertibatında Milli Art dizayn layihesi ve müxtəlif nəzarəti yeterlidir ki, alınan nəticə gözlənilənlən daha artıq olur. Bugün Milli Art, milliliyi qoruyaraq müasirliyi addımlayır. Tezən oyan. Yəqin ki, yaxınlarınızın xoş günündə, sevə-sevə izlədiyiniz verilişlərdə bu cür möhtəşəm dekorasiyalara valeh olmuşsunuz. Heyran olduğunuz görüntü sizin də xoş gününüzün bəzəyi ola bilər. Necə? Əlbəttə ki, çox asan. Bakı Strafor Kəsim Mərkəzinin özəl günlərinizə rəng qatacaq möhtəşəm dekorasiyaları yaddaşlarınızda silinməz iz buraxır. Övladlarınızın nağıl dolu xəyallarını reallaşdırmaq artıq əl çatmaz deyil. Bakı Strafor Kəsim Mərkəzi şirin şəkər balalarımızı da unutmayıb. Sevimli nağıl qəhrəmanlarını canlandırmaqla balacaları nağıllar aləmində olduqlarına inandıracaq. Tezən oyan. Bir daha sabahınız xeyirli olsun Tezən Oyanın dəyərli tamaşaçılarımız. Biz artıq mətbəxdəyik, sevimli məkanımızdayıq. Əlbəttə ki, doktorumuz Zeynal Allahyarov bizimlədir. Bakıda ümumiyyətcə doktorlar, stomatoloqlar çoxdur, amma Zeynal doktor Azərbaycanda yetərincə tanınır və onu da söyləyim ki, biləsəm, tanınmışların çoxu Zeynal doktorun yanına gedir, çünki işini çox bəyənirlər. Neçə ildir, artıq uzun illərdir bu sahədə çalışır, həm də professionaldır. Amma doktor, mən istəyirəm yeməyimiz hazır olana qədər biraz implantlardan danışaq. Çünki bilirik ki, son zamanlar implantlarımız, gənclər də yəni, bundan istifadə edir, içidir mən daxil. İmplantlardan danışırıqsa, bax, bu hansı hallarda ehtiyac duyulur? Bu gün hazır olacaq yeməyimiz. Olacaq. İnşallah. Bir neçə dəqiqədən sonra. Əgər bərpası mümkün deyilsə dişin, biz implantlar vasitəsilə boşluğu doldururuq. Mən bizim cərrahlarımızı Namik doktor, Kamran doktor və Azər doktoru buradan salamlayıram. Bizim, biz də salamlayırıq. Klinikamızın implantologlarıdır. Hə, Kamran doktoru səhv eləməmizdə tanıyıram. Bir dəfə onun yanına diş yəni getmişdim müayinəyə. Salamlayırıq buradan Kamran doktoru. Çox sağ olsunlar. Əziyyətlər böyükdür. İmplantlar itirilmiş dişin itirilmiş diş bölgəsinə vida vasitəsilə yerləşdirilir. Titanium grade 4 oksid materialından ibarətdir. Heç bir zərəri yoxdur. Orqanizmdə heç bir risk və yaxud da təhlükə daşımır. Allergik maddə deyil. Və əvvəllər implantlar olmadığı müddətdə biz protezlər vasitəsilə, körpülər vasitəsilə, çıxmayan protezlər vasitəsilə itirilmiş dişin yerini bərpa edirdik ki, və bu da itirilmiş dişin yan bölgəsindəki sağlam dişlərin yonulmasına və zədə almasına gətirib çıxardırdı. Artıq 90-cı illərdən bu tərəfə başlayaraq implantlar inkişaf etməyə başlamışdır. Çənə sümüyü imkan vermədiyi hallarda belə sümük bərpası ilə istənilən bölgə implantların yerləşdirilməsi... Sümük köçürülmə prosesi həyata keçirilə bilir o zaman, belə başa düşürəm ki. Yəni, biz əsasən vurğulasaq, qeyd eləsək ki, çıxan və çıxmayan protezlər arasında ən böyük, ən əsas fərqlərdən biri, təbii ki, onların çıxıb çıxmalarından söhbət getmir, keyfiyyət baxımından və rahatçılığı baxımından nələri vurğulaya bilərik? Çıxan protezlər implant etmək mümkün olmadıqda çıxan protezlərdən istifadə edirik ki, bu da implant etməyəcəyimiz bəzi xəstələr var ki, bunlar nevroloji pozğunluğu olan xəstələrə implant etmirik və məsələn, şəkərli diabetlisə xəstə gəlibsə? Artıq şəkər xəstəliyi bir problemi var mı? Demək olar ki, implantologiya üçün bir problem deyil. Deyil. Qan xəstəliyi, yəni xərçək xəstəliyindən əziyyət çəkən, kemoterapi alan xəstələrə implant etmirik. Kemoterapi bitdikdən 6 ay və yaxud da 1 il sonra implant oluna bilər. Həmin müddət ərzində pasient dişsiz qalmasın deyə çıxan protezlərdən istifadə olunur. Ondan sonra implantlarla itirilmiş dişləri bərpa edib çıxmayan protezlərdən istifadə etmək olar.
Bir gündə neçə dənə implant qoymaq olar ümumiyyətcə? Bir də burada yaş həddində deyək ki, bax neçə yaşdan yuxarı implant qoyulur? 18 yaşından yuxarı insanlara implant yerləşdirilir. Bir gündə istənilən sayədə implant etmək olar. Yəni təbii ki, çənədə çənə ölçüsünə uyğun. Çox gözəl. Bəs diş ağartmasından da istəyirəm doktor biraz danışaq ki, elə insanlar var ki, dişləri sonradan saralır, eləsi var, anadan gəlmə sarıdır. Onun ağartması necə aparılır və neçə seansa dişlər artıq beyazlaşa bilər? Diş ağartmasının iki üsulu var. Home bleaching, bir də office bleaching. Evdə olan və klinik şəraitdə olan bleaching. Ev üsulu həkimə müraciət edirsiniz, həkim xüsusi kapalardan hazırlayır və sizə xüsusi maddə gel verir, ağardıcı gellər. Bunun da tərkibi oksigenlə bol olan maddələrdir. 5 gün, 3 gün həkim təyin etdiyi müddət ərzində evdə istifadə olunur və ağarma mümkün olur. Bir də klinik mərhələdə olan ağartmadır ki, bir seansda dişlərin 3-6 ton rənginin açılması zoom vasitəsilə. Zoom aparatı vasitəsilə. Onun heç bir zərəri yoxdur da doktor. Biz rahat şəkildə deyə bilərikmi? Çünki bəzi insanlar belə zoom aparatına görə biraz ehtiyat edirlər ki. İçdiyimiz qazlı sular qədər zərəri var. İçdiyimiz qazlı sular qədər. Yəni çox elə də yoxdur. Aydındır. Bu arada yeməklərimiz artıq yavaş-yavaş hazırlanır. Doktor deyəcək, gəlib oturmuşam. Yox, gələcək yeməklərimiz. Yeməklər aranız necədir? Əladır məncə. Nə bilim, dadına bax. Amma formadasınız, onu da söyləyim. İdmanla məşğul olursunuz yəqin ki. Axır vaxtlar yox. Axır vaxtlar yox. Mən buradan idman ustamı da salamlayıram. Kamil Zeynallı. Gələcəm inşallah. Aynı gözəl. Buradan salamlayırıq Kamili. Və evimizə keçid ola. Evimizə keçid ola. Çünki evimiz olduqca gözəldir. Pozitivdir. İstənilən rənglər çox gözəldir. Rahatçılığı öz yerindədir. Ona görə evimizə dərin təşəkkürümüzü bildiririk ki, siz də hörmətli tamaşaçılarımız, öz evinizi gözəlləşdirmək istəyirsinizsə, evimizə müraciət edə bilərsiniz. Çox rahat şəkildə 70% endirimlərdən yalnız və yalnız evimizdə yararlana bilərsiniz. Minnətdarıq evimizə. Tezən oyan. Sabahınız xeyir olsun. Artıq burada şorbanın qoxusu gəlir. Ümumiyyətcə, mənə maraqlıdır ki, bizim doktorumuzun yeməyi bişirməklə arası necədir? Yeməklə hamının arası var, doktor. Yəni, yaşamaqla mübarizə üçün bişirə bilərəm. Mən təsəvvür edirəm ki, doktor nə yeməyi bişirər? Allah göstərməsin o yeməyi yəsəm. Bir dəfə qonaq çağırır, baxarıq yeməklərin dadına. İnşallah, görək də. Bu elə bir dəfə olar. Amma siz bizim qonağımız hər gün ola bilərsiniz. Çünki bizim qapılarımız 24 saat üzünüzə açıqdır. Yeməyin dadına baxım deyəcəm. Şorba ilə aranız necədir? Yaxşı. Yersiz gündəliyyatı. Çünki bilirik ki, bu ən azından bizim sağlamlığımız üçün çox xeyirlidir. Hər axşam mütləq. Şorba yiyirsiniz. Metabolizmə də təbii ki, müsbət təsir var. Amma mən sizə bir şey deyim ki, doktor. İstər şorbalar olsun, istər qarnilər olsun, digər yeməklər olsun. Boranı restoranının yeməkləri o qədər gözəldir ki, o qədər dadlıdır ki, həm Orxan usta, bizim baş aşbazımız, təbii ki, Boranı restoranının baş aşbazı Orxan usta, yeməklərin tarixində deyir bizə, bütün yeməklərin, hər bir yeməyin özünün tarixi var. Necə olub ki, ərsəyə gəlir və s. Və bundan da yanaşı olaraq, insan işinin peşəkarı ola bilər, gözəl yemək hazırlaya bilər. Amma əsas odur ki, gördüyü işə öz sevgisini qatsın. Bu, Orxan ustanın ən özəl xüsusiyyətidir. Gördüyü işə öz sevgisini qatır, yeməklərə öz sevgisini ötürür. Olmuşsunuz Boranlı restoranda, doktor? Çox təəssüf, hər də yerləşdiyini bilmirəm. Əhmədi metrosunun düz çıxışında. İnşallah. Əsas çıxış hansıdır, sonra onu düşünün siz. İnşallah bir günləri gedərsiz sonra. Orada həm də canlı musiqi var, onu da söyləyin. Çox gözəl restorandır. Bəh. Bu yaxınlarda Azərlə birlikdə olmuşduq orada. Aha, tamamdır. Yeyin, şorbadan da yeyin. Dostlarımızla bərabər idi orada. Çox gözəl idi, həqiqətən mən çox bəyəndim. Ətri də çox gözəl idi. Biz şorbanı yeyirik, amma düzdür, yeməklərimizə isti şorba yeyirik və yaxud üstündən soyuq yeməklər yeyirik, doktor bəzəm. Deyirlər ki, güya o diş damağına çox ziyandı.
Bilmirəm. Diş damağına yox, dişin mina qatında çatlar yarada bilər. İsti və ondan tez keçid soyuğa ya da soyuqdan istiyə tez keçid hallarında dişin mina qatında çatlar yarana bilər. Özüm yadımdan çıxmışam, görürsən necə. Mən qonaq fərvərəm, əziz tamaşaçılarımız. Dişlərdən danışırıq. Deyəcəksiniz, yaxşı yemək yemək. Yox, danışmalıyıq da. Verilişin formatı budur, necə deyərlər? Verilişi yox, evimizin ümumiyyətlə abu havası verir ki, biz qonaqlarımızla həm oturuq çörək yiyirik, həm söhbətimizə yiyirik. Sözün düzü mən özümü proqramda kimi, canlı yayında kimi hiss eləmirəm. Mənim üçün çox, bilmirəm necə oldu. İnsan qonaq olanda istər-istəməz həyəcan olur. Bəli. Amma bu həyəcan sizin sayənizdə yoxdur. Təşəkkür edirəm. Özümü evdəki kimi hiss edirəm. Gəlin kariyeslərdən də danışaqdan. İstərsəniz insanları narahat edən amillərdən biri və dişin itirilməsinə bəzi hallarda artıq əgər aşırı dərəcədədirsə təsir edən amillərdən biri. Demək olar ki, dişlərimizin itirilməsinin başlanğıc səbəblərindən biridir. 90% itirilmə səbəbi kariyesdən başlayır. Yəni travma hallarını çıxırıq. Bəli. Ondan sonra dişin itirilməsi kariyesdən səthi kariyesdən, orta kariyesə, dərin kariyesə, pulpit, periodontit və dişin itirilməsinə gətirib çıxarır. Bəzən pasientlər məsələn üçün götürür dişlərində bir balaca qara nöqtə gördülər, bir kariyes gördülər, düzdürmü? Fikirləşir ki, bu balaca bir nöqtə ilə heç bir şey olmaz. Düzdür. Amma bu balaca nöqtənin vaxtında üzərinə düşüb aradan qaldırmaq mümkündür. Nəinki o böyüdükdən sonra hətta iltihabı prosesləri keçib bəzən dişin damağında artıq kistə belə yarana bilir torba şəklində. Onlar daha yaxşı hallardır. Bəzi hallar var ki, gizli kariyeslər olur dişlər arasındakı kontakt hissələrdə. Bunu pasient özü də görə bilmir. Bunun üçün mütləq və mütləq 6 aydan bir stomatoloqa müraciət etmək lazımdır. Ümumiyyətcə, dişlərdən danışırıqsa, əvvəl biz diş həkimlərinə gedəndə, mən özümdən deyirəm, dişlərimizi tez bir zamanda azər çəkirdilər. Deyirlər ki, dişi çəkməlisən, yox, elə bir vaxta gəlib çatmırsan ki, bu çəkilməlidir. Amma halbuki başqa həkim bilir ki, yox, qul qalsın. Amma son zamanlar biz mən həkimlərə gedəndə, diş həkimləri anamın və yaxud bacımın dişlərində aparanda, görürəm ki, diş çəkməyin əleyhinədirlər, istəmirlər. Yəni, elə diş olur ki, çox pis vəziyyətdə olur, amma onu elə bir hala salırlar ki, o diş uzun illər səninlə gedir. Bu, əslində, yaxşıdır, hə, doktor? Dişin çəkilməsi artıq ən son mərhələdir. Əgər dişi saxlamaq, qorumaq, müalicə etmək mümkün deyilsə, ən son mərhələdə dişi çəkib, həmin vaxtda yerinə implantın yerləşdirilməsi, əgər dişi itiririksə, daha düzgün yoldur. Çox gözəl məsələyə toxundunuz, amma başqa bir tərəfdə var. Uşaq stomatologiyasına maksimal dərəcədə fikir vermək lazımdır. Bəzən düşünürlər ki, valideynlər uşaqdır, onsuz da süd dişidir, düşəcək müəyyən vaxtdan sonra heç ona fikir verməyim. Yəni, daha sonra öz dişi. Amma məsələ burasındadır ki, süd dişlərinə doğru düzgün şəkildə qulluq növbəti dəfə insan artıq öz dişi çıxdığı zaman onun birbaşa bir növrəsində kökünə təsir göstərir. Bəli, demək olar ki, əvvəllər uşaq stomatologiyası Azərbaycanda inkişaf etməmişdir. Bəli, razıyam. Çox sağ olsun, cənab prezidentimiz səhiyyə göstərdiyi qayğı nəticəsində artıq Azərbaycanda 20-dən çox uşaq stomatologiyası var. Bunlardan başlıcası, demək olar ki, ən bir nömrəsi Nubar doktoru, mən buradan salamlayıram. O, artıq uşaq stomatologiyasında süd dişlərinin nə qədər vacib olduğunu göstərib, uşaqlarınızı mütləq və mütləq 6 ayından sonra bir dəfə, 6 yaşından sonra ildə 2 dəfə stomatoloq, uşaq stomatoloqunu mütləq göstərmək lazımdır. Süd dişlərində yaranan problemi aradan qaldırmasaq, bu daimi dişlərdə daha böyük problemlərə gətirib çıxarır. Qəşəng məsələyə toxundunuz. Breakitlərdən də danışarıq. Amma indi yox, çünki Çinari hal-hazırda əl işlərində Aygün xanımın yanındadır. Əl işlərində buradayam, Azər. Burada Aygün xanım elə gözəl əl işlərini nümayiş etdirir və burada xüsusən həkimə aid bir belə terarium. Terarium gördüm, çox gözəldir. Zeynal doktor, bunu gedəndə apararsınız da. Ya özünüzə ya da xüsusi hazır. Yox, ya da bunu aparmayın. Özünüzə xüsusi hazırlatırsınız. Bax, burada diş həkiminə aid balaca minicik. Hazır varsa onu aparsam daha yaxşı olar. Yox, yox, yox. O başqa həkimin otağıdır. Siz axı stomatoloqsunuz. Sizin sahənizdə olan orada atributlar olmalıdır ən azından. Eyni şəklini göndərsə, hətta eynisini hazırlamaq olar kiçik. Maketini də, hə. Nə gözəl, çox gözəl. Doktorumuz yəqin ki, sizə müraciət edəcək. Amma bizim tamaşaçılarımız üçün hazırlanan bir terarium var. Budur. Ay, nə gözəldir. Çox gözəldir tamaşaçılarımız üçün. Sevgi fincanı. Bunu bax, belə bir adı qoyardıq. Sevgi fincanı çox da gözəldir. Tamaşaçılarımız nə edəməlidir? Bax, bu hədiyəni qazanmaq üçün tezdən oyan səhifəsinə daxil olacaqsınız. Və orada dostlarınızı əd edəcəksiniz. Ən aktiv olan iştirakçıya
Bax, bu Aygün xanımdan hədiyə olacaq. Aygün xanım, bəs bu nədir? Burada isə royal miniaturu hazırladım, belə kompozisiya şəklində. Çox gözəldir sizə deyim, piyanina, müzik. Bunu da Azər sənə bənzətdim. Piyanina, geyim tərzi. Bir dənə it var orada, it sənə aidiyyatı yoxdur, amma yəni biləm it xoş... Yox, yəni it xoşlanmırsan da o mənada deyirəm, mən yazıq. Və bunu da çox bəyəndim. Onu da söyləyim ki, əziz tamaşaçılarımız, əgər sizin də əl işləriniz, bax belə fərqli əl işləri hazırlayırsınızsa, o zaman bizə müraciət edə bilərsiniz. Tezdən onlayan səhifəsinə daxil olun və orada qeyd edin, bizə müraciət edin. Biz sizi dəvət edək, bax burada əyləşib əl işlərinizi nümayiş etdirə bilərsiniz. Aygün xanım, sizə təşəkkürümü bildirirəm. Bir daha verilişimizdə gözləyirik. Əslində bu çox xırda və zəhmətli bir işdir. Amma inanın ki, kiməsə hədiyə etsəz, çox xoşuna gələcək. Mən inanıram. Təşəkkür edirəm sizə. Və Azər, yemək yiyirsiniz. Yenə mənsiz yiyirsiniz. Mən qalıram. Ezogənin şorbasının dadına bax, olduğu üçün mükəmməl Orxan usta, əllərinizə sağlıq. Mən istəyirəm ana yeməyə keçim bir dəfəlik. Yox, hələ birinci bir mudadına bax, tələsmə məncə. İndi breakitlərdən danışaq. Əsas məsələ. Break. Əsas məsələ. İstər Avropada götürsək, Amerikada götürsək, uşaq müəyyən bir yaşa gəldisə, breakitlər şərtdir. Və bir neçə il ərzində uşağın ağzında o breakitlər dişlərindən taxta vəziyyətdə olur. Bizdə isə bunu bəzən kompleks edirlər. Yox, mən deməzdim breakitlər şərtdir. Əgər diş sırasında hər hansı bir qüsur yoxdursa, sıra pozğunluğu yoxdursa, dişləm normal dişləndirsə, uşaq yaşlarında belə breketə ehtiyac yoxdur. Amma problemlər Amma varsa? Amma problem varsa, daha erkən yaşlarda müdaxilə daha tez həlli yolunu tapa bilər. Daha yaş artdıqca, daha gec yaşlarda 3 aya həll oluna biləcək problem 2 ilə, 3 ilə və daha çox vaxt ala bilər. Yəni, o vaxtlar ergənlik dövründə qızlarda da, oğlanlarda da komplekslər yarada bilir. Onun üçün erkən yaşlarda valideynlər uşaqlarını uşaq stomatoloquna, ortodonta mütləq müraciət edib göstərsinlər. Breakitlərdən danışdıq, uşaq stomatologiyasına toxunduq, implantlardan danışdıq. Vinillərə də bir balaca yenə toxunaq. Toxunaq. Əgər, son zaman çox dəbdədir. Bəli, çox dəbdədir, bu öz yerində. Əgər amma diş normaldırsa, yəni dişdə hər hansı bir xarici görünüşündə bir qüsur yoxdursa, şərtdir ümumiyyətlə vinillərin həyata keçirmək? Yoxsa bu istəyə uyğun olaraq, zövq uyğun olaraq dəyişə bilər? Vinillər istəyə uyğun olmalıdır. Əgər dişdə rəng pozğunluğu varsa, bu tetraskilin dişdirsə, diş sırasında cüzi əyriliklər varsa, estetik görünüşü yaxşı deyilsə, boyu balacadırsa, biz vinillərdən istifadə etməyi pasientə məsləhət görürük. Pasientin istəyini, əgər pasient də razılaşırsa, pasientin istəyini yaxşı anamnez edirik, qulaq asırıq nə istədiyini. Ondan sonra bizim öz məsləhətlərimiz gəlir ki, pasientin almacıq sümüyü, öncədən şəkil çəkilir, almacıq sümüyü, burun-dodaq məsafəsi, göz hizası, bunlar artıq hamısı nəzərə alınaraq dijital estetik bir gülüş əmələ gəlir. Yeni bir gülüşlə pasient artıq həyatda daha yaxşı gülür. Yaxşı gülüş bir adım öndə olmaq deməkdir, Təbii. Özünə inam deməkdir, özgüvən yani. Deməkdir. Karelevo. Və 9-la. Doktor, biz siz nə deyəcəkdim? Bu vinillərdən danışırıqsa, vinillərin müddəti nə qədərdir? Vinillər əgər düzgün protokola uyğun edilibsə, düzgün stomatoloq seçilibsə, vinillər ömürlükdür. Ömür boyu bizdən qala bilər. Və təbii ki, pasientin də düzgün qulluq etməsi, gündə 2 dəfə fırçalaması, gündə ən az bir dəfə diş sapından istifadə etməsi və 6 aydan bir stomatoloqa müraciət etməsi vacibdir. Vinir olsa belə. Bəs təşəkkür edirik və yeməyimiz Orxan usta bu arada çox dadlıdır. Təşəkkür edirəm sizə. Amma mən istəyirəm bir daha toyuğun deyə necə hazırlamağını. Çünki bilirəm tamaşaçılarımız baxır, bəlkə onlar da toyuqdan hazırlamaq istəyir. Tavuğun butlu bir hissəsi var. Biz incik diyoruz. Azərbaycanlılar butlu biliyorlar. Bəli. Onlardan alıyorsunuz. Sümüksüz yapılıyor. Ondan sonra ızgarada pişiriyorsunuz. Izgarada pişirdikten sonra özel sosu var. Katık, yumurta, biraz un ve edviyatlar katılıyor. Karaüstü, yot, kekik, bir de biraz kimyon. Çok az da sarımsak konuyor. Üzerine alabilir. Evet, piştikten sonra tavaya diziyorsunuz, üzerine sosu yaydırıyorsunuz ve fırına atıyorsunuz. 15-20 dakika sonra hazır oluyor. Teşekkür ederim. Bu arada Ezogelin şorbası da mükemmeldi. Ben ikinci yemeğin de adına da bakacağım. Ellerinize sağlık. Hakikaten ne yaşıyorsunuz var size hakikaten. Tam adresi yoktu Boran restoranının. Tam ünvanı ne şekilde? Sarayhava 8. Ahmetli. Ahmetli? Ahmetli metrosunun çıkışında Sarayhava 8. Böyle. Sarayhava 8.
rahat şekilde İnşallah gidebilirsiniz. İnşallah bu akşam dostlarımızdan biz de burada konuğumuz. İnşallah. Konağımız olur. Sağlamlıqdan danışırıq, gözəllikdən danışırıq, dadlı yeməklərdən danışırıq, amma başqa bir məsələyə də toxunmalıyıq. Sağlam qamət, gözəl görünüş deməkdir. Və hörmətli tamaşaçılarımız, əgər siz skaliozdan əziyyət çəkirsinizsə, belə bir problemlə rastlaşmışsınızsa, artıq bu sizdə yaranmağa başlayıbsa, istər yaxınlarınızda, tanışlarınızda belə bir əziyyət varsa sizdə, o zaman siz ortoped vertebroloq, bizim proqramımızın tərəfdaşı, dostu olan Yusif Zeynalova müraciət edə bilərsiniz. Təşəkkürümüzü bildiririk, Yusif Zeynalova. Nə yaxşı ki, var və insanları bu problemlə yaxalarını rahat şəkildə qurtara bilirlər. Minnətdarıq. Tezən oyan. Oturaq həyat tərzi, fiziki yük, xəstəliklər, hətta körpəlikdən düzgün olmayan oturuş və yeriş tərzi onurğa sütununun əyilməsinə, yəni skalyoz xəstəliyinin yaranmasına səbəb olur. İşinin peşəkarı olan doktor Yusif Zeynalov Azərbaycan Respublikasının Dövlət Təhlükəsizliyi Xidməti hərbi tip klinikasında sizi skalyozdan xilas edir. Müalicəsi iki istiqamətdə aparılır, konservativ müalicə və cərrahi müalicə. Konservativ müalicə, fizioterapevtik müalicə, korset müalicəsi, müxtəlif müalicə və bədən tərbiyələri və s. aid edilir. Cərrahi müalicə isə onurğada cərrahi olaraq onurğa sütununun korreksiyasından ibarətdir. Hal-hazırda klinikada doktor Yusif Zeynalov müasir implant və navigasiya sistemlərinin tətbiqi ilə ən ağır onurğa sütunu əməliyyatlarını uğurla həyata keçirir. Cərrahi əməliyyatlar sonrası onurğa tək kosmetik görünüşə deyil, eyni zamanda funksional bərpa olunur. Əməliyyatlar sonrası hərəkət məhdudiyyəti olmur. İstənilən idman növü ilə məşğul ola bilərsiniz. Growing rod sisteminin, yəni böyüməyə imkan verən rodların tətbiqi əməliyyatdan sonra uşaqların böyüməsində heç bir problem törətmir. Tezən oyan. Sosyal sevgi.
Teşekkürümüzü bildiririn ya adam. Minnettarıq. Çox sağ ol. Var olun da birazdan növbəti ifanda işləyəcək. Doktor, təşəkkürümüzü bildiririk sizə. Minnettarıq ki, ətraflı şəkildə tamaşaçılarımızı eyni zamanda biz də maarifləndirmiş olduq. Əsas odur ki, biz vaxtı-vaxtında dişlərimizə doğru şəkildə qulluq edək ki, sonradan bir hər hansı bir problemlə fəsadla qarşılaşmayaq. Mən təşəkkürümü bildirirəm belə gözəl bir proqrama çağırdığınız üçün. İzləyən, tezdən oyanan izləyicilərinə təşəkkürümü bildirirəm. Çox sağ olun, vaxt ayırdınız, izlədiniz. Təşəkkürümüzü biz bildiririk, təbii ki, minnətdarıq. Və Orxan usta, sizə minnətdarlığımızı bildiririk. Eyşad, sizə minnətdarlığımızı bildiririk. Çox sağ olun, var olun. Əliniz, qolunuz var olsun. Əsas odur ki, gözəl təmları dadmaq. İnsanın əhval-ruhiyyəsində çox müsbət təsir göstərir, təbii ki. Və həmişə sizin dediyiniz bir məsələ bu, mən çox sevirəm ki, biz öz yeməyimizə, öz sevgimizi qatırıq. Minnətdarıq sizə. Boranlı restoranına təşəkkürümüzü bildiririk. Və mən artıq təşəkkürümü bildirmək istəyirəm. Saçıma görə, HD-si bakıyor, minnətdarlığımı bildirirəm. Və hörmətli tamaşaçılarımız. Bugünkü geyimi bəyəndin də, Çınarı. Aha, üstünə belə ayaq üstü diyanım, belə rahatla çəkə bilsinlər. Problem yoxdur. Necədir, çəkirsiniz? Deyim, hardandı geyimi? Hardandı. Sənin üçün, xüsusən deyim. Bəli, geyimin Pierre Cardin'dəndir, Park Bulvarının ikinci mərtəbəsində yerləşir. Çox gözəldir, inan bir modellər, bir geyimlər var orada, heyran qalarsan, çox bəyəndim və çox sevdim, təşəkkürümü bildirirəm. Və Çınarı, artıq yavaş-yavaş yekunlaşırıq. Mən istəyirəm ki, son zamanın partlayış bir mahnısını eşidək. Gözəl bir ifa var. DJ Roşka da bizdən bərabərdir. Əslində bizim dəyərli dostumuz Roşka bizimlədir. Deyirəm, Roşka, nə əcəb sən səhər tezdəndən durub oyanıb gələ bilərsən. Bugünlə inanırsan ki, sizdən başqa da görənlər mənə deyək ki, nə əcəb durubusan yuxudan. Bəlkə də səhər tez oyanan. Sağ olsun, uşaqlar durqızıblar bu günləri gətiriblər. Roşka, ümumiyyətcə, deyim ki, sənin bütün yəni DJ sahəsində Bakıda, yəni Azərbaycanda bəlkə mənim üçün bir nömrəsən və onu da söyləyə bilərəm ki, hər kəs səni çox sevir və son zamanlar bir musiqi var. 3-4 gündür mən ona dayanmadan qulaq asıram. Amma mən bilmirdim ki, bizim bax bu gənclərimiz onu oxuyur. Halal olsun, çox gözəl bir klip və mahnı. Bu istəyirəm biz bu mahnı haqqında danışasın. Məncə işlərinin öhdəsindən gəldilər. Çünki bildiyiniz kimi, bəlkə də çoxların bilmədiyi kimi bu proyekt bütün dünyada vardı. İngiltərədə, Türkiyədə, yaxın Qazaxıstan, Türkmənistan və ölkələrin hamısında vardı bu proyekt. Amma Azərbaycanda yox idi. Biz də, yəni, qonşudan qalmadı ala dedik və bu proyekt Azərbaycanda elə deyək. Mənə elə gəlir ki, çox da sevildi və çox uğur qazandı. Çünki bu qısa vaxt ərzində həqiqətən YouTube portalında artıq trenddədir mahnımız. Mən inanırım ki, yaxın günlərdə ümumiyyətlə milyonu keçəcək 100%. 2 milyonu, 3 milyonu keçəcək. Bu da təbii ki, sizin uğrunuzdur, Nihadın uğrudur, Nazın uğrudur, xüsusən də sənin uğrundur, minnətdarlığımızı bildiririk. Qulaq asanlar qulaq asır, dinləyənlər dinləyib, dinləməyənlər də çox sağ olun ki, sizin vasitəcə dinləyəcəklər. Təşəkkür edirik sizə. Mən də sizə təşəkkür edirəm ki, bax, belə gözəl işləri işıq görür, əlbəttə. Biz də çalışırıq ki, əlimizdən gəlirik ki, gəncləri dəvət edək. Ən azından tamaşaçılarımız da xoşdur ki, bax, belə gənc istedadlı uşaqlarımız var bizim. Və təşəkkür edirəm siz tamaşaçılarımıza ki, 2 saat ərzində bizimlə olduz. Geyinmə görə Koko mağazasında hər zaman olduğu kimi saç və makyajıma görə Şəfa Studiyada çalışan Məhsiyə təşəkkürümü bildirmək istəyirəm. Səhər əziyyətimi çəkdi və İFA ilə gözəl bayaqdan gözlədiyimiz musiqi gəlir. Sənsiz olmur da abi. Sən də əyləşmə. Mən oturum bancı siz deyin. Yaxşı, buyurun. Söz sizdə. Təşəkkürümüzü bildiririk. Gəlsin. Getdik musiqimizə. Səhv düşdü, üzürlü sayın. Ona görə biz, normal bir şeydir. Biz evimizlə tanış olaq, çünki evimizi bilirik, çox sevirik. Evimizi izləyək, sonra musiqimiz gələcək. Bəli. Tezən oyan.
Bəli, evimizlə bağlı gözəl bir çarxı izlədik. Çox bəyənirəm evimizi. Evimizi hər kəs bəyənir. Görsən, bax, gələn qonaqlarımız ona görə çox xoşuma gəlir ki, evimizi bəyənir. Gələn də söyləyir, ünvan hardadır, harda yerləşir. Onu da söyləyək ki, tamaşaçılarımıza. İndi hal-hazırda evimizdə 70% endirimlər təklif olunur. Həm bağ meybələri, həm ofis, həm aksesuarlar. Qab-qacaqlar, nəinki meybil, orada bütün aksesuarlar və məişət texnikaları da əldə edə bilərsiniz. Ona görə çox sevirəm evimizi, amma mən səbirsizliklə bu musiqini gözləyirəm və həftənin 7 günü bizi hər də izləyir. 6 bazar bizdə tam fərqlidir, 5 gün tam fərqlidir və bugün də bizim həkim qonağımız oldu, stomatoloqumuz qonağımız oldu və hər zaman olduğu kimi Boranlı restoranın aşbazının dadlı yeməkləri və əlbəttə ki, Aygün xanıma təşəkkürümü bildirmək istəyirəm, əl işləri. Və onu da söyləyim ki, tezən oyan səhifəsinə yazıb əl işlərinizi nümayiş etdirmək istəyirsə, o zaman siz də zəng edin, bizə bax əl işlərinizi burada nümayiş etdirin. Çünki biz çalışırıq ki, gənclərimizə faydalı, yəni gənclərimiz baxsın, örnək alsın ən azından. Davam edə razıyam mən sənə. Və musiqi. Və musiqimizə baxış, gəlirmi musiqimiz, başlaya bilirikmi? Aha, indilərdə gələcək, səbirsizliklə. Amma məsələ burasındadır ki, ola bilər, bir çox mahnılar, bir çox musiqilər var, bunlar öz yerində. Amma sizin bugünkü indi hal-hazırda səsləndirəcəyiniz ifaya ola bilər, kimlərinsə biraz gözü deyir. Bu da ola bilər, bu da ola bilər. Çünki hər kəs bu dəqiqə bilirəm ki, proqramın sonunu və bu anı gözləyir. Buyur, buyur. Həqiqətən də nə qədər istəməyənlər var. Keçdik musiqimizə, buyurun. Çox can dedim ey can, can olub neynəmsən? Demə canan özünə, cananım olub neynəmsən? Yandırdın qəlbimi aman, ey qaşları kaman, məni dərdə salan yar. Sənsiz yaşaya bilmərəm, ey sevgili canan, tap eşkimə inan, inan. Mən sənə yalvara bilmədim, gedim ara bilmədim, səni niyə qaytara bilmədim mən canım. Mən sənə yalvara bilmədim, dönüm ara gedim ara bilmədim, səni niyə qaytara bilmədim mən canım. Kəndimə bir sevgi düşüb, qəlbimdə sonsuz yeri var. Dilimdə əzbərdi adı, ağlımda yalnız biri var. Xoş sözlərinlə, o dəniz gözlərinlə, toxun əl izlərinlə, səni tanıyım, yeni tanıyım. Əz, əz, dəli külləyim, de, söylə, eyləyim. Mən ona sevgimi necə söyləyim? Əz, əz, dəli külləyim, de, söylə, eyləyim. Mən ona sevgimi yandı ürəyim. Soyuq havalar qanımızı içdi, üşüyüb. Nari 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 nari